çıxaq, burada gəlik baharı. Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Dil açır qəlbimizin ən şirin arzuları. Dil açır qəlbimizin ən şirin arzuları. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım tarkaman Qarabağ. Qarabağ can Qarabağ qana yurdum. Beni saxlamazlar sözümdə durmuşam yenə. Dostlarım, tanışlarım hamısı üz çevirdi mənə. Son qərar sənindim, dəli kimi aşiqəm sənə. Verməzlər aman bizə, çıxaq gedək buralardan. Var qorxu hər an bizə, çıxaq gedək buralardan. Verməzlər aman bizə, çıxaq gedək buralardan. Var qorxu hər an bizə, çıxaq gedək buralardan. Verməzlər aman bizə, çıxaq gedək buralardan. Var qorxu hər an bizə, çıxaq gedək buralardan. Demək imkanım olanda sən mən yad edərəm. Demək imkanım olanda sən mən yad edərəm. O qədər imkan olub, fürsət olub neynəyim sən. Başqa gözələrdə gözüm, sənin hicranına mən necə dözüm. Sənə qurban bu Süleyman deməyim, bəs nə deyim, nə deyim, nə deyim. Bəs nə deyim, nə deyim, nə deyim. Uymaz, çeksin əziyyət.
Şayet bir kohumu konşusu koymaz. Milyonsu da var bir manatım bir kese kıymaz. Güya o manatla alacak derdine derman. Güya o manatla alacak derdine derman. Milyonsu veya kut kasıp ol insan ol insan. Dünya evine sen de konaksan o da mehman. Milyonlara gel beslese bir şahsa mehabbet. O menevi milyonsudur hiç şüphesiz elbet. Milyonsudur müşfik o bakımdan sizin heyet. Milyonları çünkü özüne eyleyip heyran. Milyonları çünkü özüne eyleyip heyran. Milyonsu veya kut kasıp ol insan ol insan. Dünya evine sen de konaksan o da mehman. Zarafat şehri yumur yurdusan, satira mənbəyi hər an olmuşsan. Sən gülüş rəmzinin özüsən coraf, şənliyin şadlığın gözüsən coraf. Boyatmışıq biz bu şəhərdə, göz açmışıq biz bu şəhərdə. Canım qanımdır biz deyək, sizleri necə sevməyək. Boyatmışıq biz bu şəhərdə, göz açmışıq biz bu şəhərdə. Canım qanımdır biz deyək, sizleri necə sevməyək. Obrazlar göz açıp burada yaşadı. Çoxları özünü burada tapdı. Elə bir qurtum cəmi su içdi. 15 il bu yolu sizinlə keçdi. Boyatmışıq biz bu şəhərdə, göz açmışıq biz bu şəhərdə. Canım qanımdır biz deyək, sizleri necə sevməyək. Boyatmışıq biz bu şəhərdə, göz açmışıq biz bu şəhərdə. Canım qanımdır biz deyək, sizleri necə sevməyək. Alim, fəhlə, məmur, ata və qardaş,
bankir, oğru, reis, çoban və bozbaş, bibi, xala, nənə, tamada, həkim. Bizlərə hər zaman siz olun hakim. Boyatmışıq biz bu şəhərdə, göz açmışıq biz bu şəhərdə. Canım qanımdır biz deyək, Bakını necə sevməyək. Boyatmışıq biz bu şəhərdə, göz açmışıq biz bu şəhərdə. Canım qanımdır biz deyək, Bakını necə sevməyək. Canım qanımdır biz deyək, sizləri necə sevməyək. Canım qanımdır biz deyək, səhnəni necə sevməyək. Tamaşaçılar, bu 15 ilə görə biz sizə minnətdarıq. Əgər bu 15 ildə siz olmasaydınız, biz də olmazdıq. İcazə versəydiniz, əziz tamaşaçılar, bu 15 ilə görə biz sizin qarşınızda baş əyərdik. Əziz, bizi efirdə və zallarda canlı izləyən tamaşaçılar, 15 il siz bizi alqışladınız. İcazə verin, bizim 15 yaşımızda biz bu şəhərdə sizi alqışlayaq. Bravo! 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 Şəhərdə 15 yaşımız mübarək, əziz dostlar, alqışlar hər kəsdə. Axşamınız xeyir olsun, xanımlar və cənablar, çox dəyərli, çox əziz tamaşaçılarımız və ən başlıcası, bu 15 il ərzində bu şəhərdənin ən vəfalı, sədaqətli, təkrarsız, qeyri-adi, fantastik, mükəmməl, möhtəşəm və yeganə tamaşaçıları. Xoş gəlib səfa gətirmişsiniz. Xoş gördük hər birinizi. Əziz dostlar, dəyərli qonaqlar, düz 15 yaşımızı qeyd edirik. Düz 15 ildir ki, sizinlə bərabər addımlayırıq. Və bu 15 yaşımıza doğru getdiyimiz yol o qədər də asanlıqla başa gəlmədi. Və bugünkü konsertimiz adi bir konsert, sıradan olan bir görüş deyil. Bugün fərqli ab-havada, çox başqa bir əhval-ruhiyyədəyik. Və böyük bir fəxirlə deyirik ki, bu 15 yaşa bizi siz çatdırdınız. Siz bizim əlimizdən tutub bizə addımlamağı öyrətdiniz. Siz bizə çətin yollarda doğru işığı, doğru hədəfi göstərən oldunuz. Siz olmasaydınız, biz olmayacaqdıq. Sizin bizim gülüşü qəbul etməyiniz olmasaydı, bizim nailiyyətlərimiz, uğurlarımız bu qədər olmayacaqdı. Deməli, bu yubiley, əziz dostlar, təkcə bizim xoş tariximiz deyil, bu həm də sizin yubileyinizdir. O zaman yubileyiniz, bayramınız mübarək olsun, əzizlərimiz. Özünüz üçün bir yaxşı alqış xahiş edirəm. Biraz da gürültülü, biraz da ürəkdən.
Mən söyleyeyim ki, bu 15 il ərzində bizim istedadlı aktyorlarımız və artıq hər birimizin ürəyində öz yeri ilə seçilən Rafael və Coşğun müxtəlif obrazlar yaratdılar. Bu 15 il ərzində dondan dona girdilər, giyimlər dəyişdilər. Bu axşam da bu ənənələrinə sadiq qalacaqlar. Yenə də çoxsaylı və müxtəlif obrazlar, müxtəlif donlarda çıxacaqlar qarşınıza. Amma ən başlıcası bilirsinizmi nədir? Onlar öz simalarını, onlar öz şəxsiyyətini bu 15 il ərzində əsla dəyişmədilər. Buna görə daha bir alqış bizim aktyorlarımız üçün. Əziz dostlar, bu axşam konsertimiz Milli Onçu adlanır. Kimdir Milli Onçu? Yoxsa söhbət milyonçulardan gedir? Bəlkə elə Milli Onçu və milyonçular bizim milli oyunçulardır. Bax, bunu bütün axşam boyunca biləcəksiniz və dəqiqliyinə qədər biz sizə təqdim edəcəyik. Amma mən konsertin başlanğıcında təbii ki, bizim sponsorlarımız var. Onlardan da danışmalıyam. Çünki onlar olmasaydı bizim sizlə bu təmasımız, bu gözəl görüşümüz də baş tutmazdı. Baş sponsorumuzdan danışım. Mənzil hər bir insan üçün ən önəmli məkan olduğu kimi, eyni zamanda ən önəmli sərmayədir. Müasir və rahat mənzilə sahib olmazdan əvvəl bütün təklifləri araşdırmaq, ən doğru olanı seçmək vacibdir. Və bu işdə sizin ən etibarlı tərəfdaşınız 13 ildir fəaliyyət göstərən və yeni həyat yarandığı gündən yüksək səviyyədə xidməti ilə seçilən bir şirkətdir. Şirkətin bugünə qədər istifadəyə verdiyi bütün yaşayış kompleksləri həm şəhərimizin memarlıq incilərinə çevrilib, həm də müştəri məmnuniyyətinə, sakinlərin tam komfortlu yaşamına böyük əhəmiyyət verən bir şirkət olaraq ad qazanıb. Bugün minlərlə insan yeni həyatdan mənzil alaraq özünə etibarlı tərəfdaş qazanıb. Siz də həyatınızın ən vacib seçimini edərək yeni həyatı seçin. Yeni Həyat Şirkətlər Qrupu 7S standartına cavab verən Grand Hyatt layihəsini təqdim edir. Bu unikal kompleksdə mənzilləri nağd 950 manatdan başlayan qiymətlərlə və ya 10% ilkin ödəniş 20 il müddətinə və illik cəmi 8% ipoteka ilə əldə edin. Siz də yeni həyata başlayın. İpoteka manatla təqdim olunur. Yeni Həyat. Etibarlı və rahat. Yeni Həyat. Etibarlı və rahat. Və biz hazırıq artıq ilk səhnəciyi təqdim etməyə və tamamilə əminəm ki, siz də bizdən o səhnəciyi qəbul etməyə hazırsınız. Bu 15 il ərzində bu şəhərdə bir çox tanınmış televiziya simalarına, eyni zamanda televiziya proqramlarına parodiyalar təqdim etdilər. Və söyləyim ki, sizə bu parodiyalar tamaşaçılar tərəfindən çox böyük bir rəğbətlə qarşılandı. Artıq bu dekor, artıq bu yazı sizə nə isə deyir. Çox maraqlı bir səhnəcidi. Əgər hazırsınızsa, mən böyük məmnuniyyətlə bu axşamı açıq elan edirəm. Beləliklə, xanımlar və cənablar, bu şəhərdə gündəlik mətanətlə. ATV kanalında əziz tamaşaçılar, ATV-də gündəlik veriliş efirdədir, mən Mətanət. Yenə gəlmişəm sizin görüşünüzə maraqlı mövzularla, maraqlı qonaqlarla. Musiqiçilərimizi salamlayırıq. Eşq olsun sizlərə. Bugünkü mövzumuz, əziz tamaşaçılar, milyonçu mövzusudur. Yəni, kiminin milyon pulundan danışacağıq, kiminin milyon dərdindən, kiminin milyon yiyənindən, kiminin milyon diyənindən danışacağıq. Amma ilk növbədə itən əşyalar barəsində mən sizə məlumat vermək istəyirəm, xahiş edirəm. Diqqətli olun, yiyəsi buradadırsa gəlsin, burada bir qızıl diş tapılıb, şalı sayılan birində kiminsə ayağına ilişib. Dişi də üstündə də əziz tamaşaçılar, xahiş edirik. Kameramandan xahiş edir, yaxından çəksin. Dişini tanıyan gəlib dişini aparsın. Mən Mətanət bacılarım. Sonra, Elariz Məmmədoğlu vicdanını itirib. Xahiş edirik Elarizdən gəlib
vicdan ne yaparsın? İlaris, adam vicdansız olmaz. Gel vicdanını da alayım. Kanallardan biri reytingini yitireyim. Biz tapmışık. Haşeli gel reytingini yaparsın. Bizim kanalın, onun reytingine ihtiyacımız yoktu. Bizim bolluca reytingimiz var. Haşeliydik. İten aşılar barasında birazdan yine söhbet edecek. İndi ise istiyordum ki konağımızı buna davet edeyim. Çok meraklı. Çok böyle ekskluzif bir konaktı. Tanınmış Türk dünyasının güzel sesi olan Ebru Gündeş. Ebru Gündeş hiç değil ama Ebru Gündeş'in fanatı bura gelir. Lesik Hanım alkışlayacak. Ay bravo! Hoş gördük. Necesin başı? Başlı güllerine bak bunu. Lesi, bak sen adının mənasını mən bilirəm. Ki nədir? Tamaşaçılar da aydınlıq verir ki, bu Lesi nə deməkdir? Nəsib yox, Lesi. Nəsib dedim mən? Yo, nəsib yox, Lesi. Lesi nə deməkdir? Lesi, sevdiyim notlara. Lesi. Ha, yəni, do, re, mi, fa, so. Lesi. Canın ya. Lesi, hoş gelmişsin. Buyur, divana alım seni. Eyleş. Lesi. Can. Nece sen? Yakışsan mı? Mövzumuz demeli milyonçudur. Sen milyonçusan. Az yok, hele deyim ben zibile salma. Yakışı, koy böyle deyim. Sen hayatında milyonçu olup... Benim sabıra getiren ele onlardan biriydi. Kim bilirsin, şoför değilsin. Az ne şoför ol, değilse. O benim canımdı. O benim yüreğimdi, o benim hayatımdı. Senin neçe böyle hayatın olup? Az biz müğendiler, ümumiyetle. Biz müğendiler pişik kimi şey, bizim 9 hayatımız olur. Yasız da, yasız. Ya sen hayatlarının milyonları olup? Beni tanıyana kadar. Sonra bankrot eləmişəm. Yaxşı, Ləsi. Bir dənə belə bir sual verim. Niyə indiki müğənnilər, bax, zövqsüz, rəngləri bir-birindən ayıra bilmirlər, belə çox belə, belə özlərinə yaraşmayan rəngləri seçirlər. Çox belə zövq deyilən bir şey yoxdur indiki müğənnilərdə. Canım san, zəmaniyə uyğun hərəkət edirlər. Doğrudan. İndi bəzi milyonerlər var ki, onlar, adam nə qədər zövqsiz geyinəndə, ne kadar zevksiz danışanda adamı bir o kadar çok istiyorlar. Ha, görürsünüz ya tamaşaçılar. Bəs, ben deyirdim ki, aparıcılar içinde de zevksizler var. Aparıcılar içinde de adresi danışanlar var. Reyting hatırına. Ama bu müğənnilər niye ellerine biraz pul gelen kimi? Bak, başlayırlar ev heyvanları saxlamağa. Niye? O hayatta da bunlar hansı heyvanı saxlayırlar? Hansısa heyvan bunları saxlayır. Hayatın televizyonu ya bunlar elitsin bilər. Elit. Elit. Her suala özü kimi cevap verir. Ləsi xanım halal olsun. Bəli Ləsi xanım. Çok güzel bir mövzumuz gedir. Ama ben istiyordum ki bu arada bir güzel bir mahnı oxuyasınız. Oy. Böyük məmnuniyyətlə. Mənim hayatımın, aşkımın belgədə bir dənə bağı var. Qudurasan qurbağa. Niye? Belgiye özü gelirsin. Aslında belgiye, bilgede burada. Özüm elə deyirəm ki, güya ki belgiye. Bilgede, hə. Bilgede. Deməli, mən o bağda o kadar ruzu bərəkət görmüşəm ki, mən o bağda, necə deyim sənə, o kadar xeyir, o kadar xeyir tapmışam ki, mən dedim ki, mən o bağa bir mahnı bəstəliyib oxumasam, ayıb olar. Mən, Ləsi xanım, sənə arzuluyuram ki, getdiyim bütün bağlarda ruzu bərəkət başından tökülsün. Yarıyasan getdiyim bağlarda. Çok sağ ol. Buyursun, Ləsi xanım alqışlarla dinləyək. Aparır, o məni aparır, hər altı və bazar aparır. Aparır, o məni aparır, hər altı və bazar aparır. Minirəm o alan cipimə, milyonlar o basır cibimə. Minirəm o alan cipimə,
milyonlar o basır cibime. Bilge, bilge, bilge de, bilge, bilge de, bilge, bilge, bilge de, bilge, bilge de. İtiyle ben selfie çektirdim ve buna yürekten sevindim. İtiyle ben selfie çektirdim ve buna yürekten sevindim. Basende ben mümlü tüzmüşem, ilk defa palmanı görmüşem. Basende ben mümlü tüzmüşem, İlk defa palmanı görmüşem. Bilge, bilge, bilge de, bilge, bilge de, ana bilge, bilge, bilge de, bilge, bilge de. Ay bravo! Aziz tamaşaçılar, verilişimiz devam edin. Elineye sadık kalarak devam edelim. İten eşyalar barisinde danışmak istedim. Bir neferin idman institutunun diplomunu tapmışıq. Buradadır. Xayiş edin, yaxınlaşsın. Sən idman institutunu kutlamışsan. Sən çöpü okuyorsun, ben bakıyorum. Kimindir bu? Ataondur. Ha, atasının da əziz uşaqlar. İdman üstünü qutarım. Atan harada işləyir? Həkimdir Aton. Kardiyoluq. O ancaq bizdədir də. İdman üstünü qutaran həkim işləyir. Mühəndisliyi qutaran aparıcı işləyir. Çobanlığın başını bıraxıb gəlib, Novastrok ancaq bizimkilər tikər. Nəysə. Bunu belə atova qoy, itirməsin. Buyurun. Davam edin, əziz tamaşaçılar. Növbəti bir itki barəsində danışmaq istəyirəm. Hamamda şalvar tapılıb. Kimsə şalvarı yandan çıxartıb qoyub. Yavrum. Gəlin. Hə, gəlsin, yaxınlaşsın. Valla, gəlsən bu onaqlı şalvarıdır. Evde başka şalvar yoktu. Hamamda itirmişsin. Xala öpsün seni. Çok. Daha şalvarımı itirme. Elindekinden de müğayyət ol. Bir itkimiz de var. Bunu uşaqlar güc balayla getirdiler. Hadi bu kadar mal olar. Kimse... Kim itirip bunu? Ha, bu çamadan. Aeroportdan bizə təqdim olun, bəzi tamaşaçılar. Çox sağ olsunlar, operativ işçilərlə əlaqə saxlayıb bizim administrator və bu çamadanı bizə təqdim ediblər. Çox gözəl veriş olduğuna görə bütün itilən malları biz tapırıq. Deməli, bu müğənnilərin daha doğrusu çamadanıdır. Gülyaz və Gülyana xanımın çamadanlarıdırlar. Moskvada olublar. Gəlin bura, gəlin, tapmışıq sizin əşyanızı, gəlin. Hoş gelmişsiniz. Necəsiniz? Belediyanın tamaşaçı da görsün. Necəsiniz? Ay, yıxılacak bu saatte bu. Bu başka. Belediyanın sınarsız. Porselen diler, porselen. Ha, kızlar. Moskvada olmuşsun soyda. Ha, laf yaxşı, həmişə toyda gözəl səsiniz var. Bütün Azərbaycan tamaşaçısı sizi çox istəyir. Baxın. Valla düşler sizin şimdi. Onlar da baxaq görə içində nə var, zəhmət olmasa. Tamaşaçı için de maraqlıdır ki, görəsən xalq artistinin sumkasında, çantasında neler olur. Ya Allah, bacınız otursun. Görək nə var burada. Aha. Deməli, mikrofon, müğənnidirlərdir, mikrofon olmalıdır. Sonra bu nədir?
mini disk var burada. Salfetkalı terlerini silme için. Ha, olur da eziyet çekirler. Sonra bu... Yaxşı, gidin oturun. Davamını ben özüm gösteririm. Oturun. Hiç gözlemezdim sizden. Kalak, çirkin kalak. Kaç sen sana mı uğramışsın? Aaa! Kapçıkalara bak. Yere sokmayayım sizin boyunuzu sizin yere. Bunu da Cüriyat Eri için getirdim sana. Kalacak mısın? Ya bu... Şabaş'la götürmüşsün. Buna bak, sok. Balaca Adnan Razım'ın şampun. Bak, televizyonun bataryası ne iniyordu? Adnan Razım'ın zurna şotka, buna bak. Halk artistlerim. Neyse. İnşallah gelin götürün bu malı. Aparıp verersiniz. Niyelerine. Verişimiz devam ediyor aziz tamaşaçılar. İtkiler bahanesinde bir bağca sonra danışacağız. Ay bravo, verişimiz devam ediyor ve konağımız var bizim. Çok güzel insan. Bir bazı ondan atışmışam ben efirde. Demişim ki sesi yoktu. Ama yaşına, başına hürmet eleyerek ben onu davet eləmişəm. Verilişime Əli Mürəliyevi alqışlarla davet eləyək. Hoş geldiniz Əli müəllim. Sağ ol, buyurun. Sağ ol, meyşem. Sağ ol. Sağ ol. Əli müəllim. Eşidirəm. Necəsiz? Hala yaxcan tez elə söz bitmək daha ya. Zarma gülə. Bugünkü mevzumuz bizim milyonçudur. Ana mənə çağırmışam, o mənə aiddir. Ben milyon çağırsından önəm bilirəm, mənə milyon çağırsam. Deyirəm, bəlkə bu mövzuya aid nəsə bir ara müdaxiləniz olar. Danışan problem yoxdur. İntihası milyonçu ilə milyonçuda fərq var da. Milyonçu var. Tanıyırsınız bu milyonçuları? Ara nöş tanımıram. Ara Zeynalabdin Tağıyev, Musa Nağıyev, Murtuza Muxtar. Milyonçu budur. Yo, yo, bunlardan deyirsən sən danışaq. Yox, yox. İndiki milyonçular. Ara indiki... Hansılardır? Onları tanıyırsınız. Ara indikilər baş-baş şeylərdir hamısı. Ara indiki milyonçu milyonçudur bir ya. Cibləndə 10 ma pulla, hələ bilirlər ki, bunlar da ki, milyonçudurlar. Milyonçudur öyle, milli onçudur. Hə, oradan buna, ona buna ata ata banklara fırlada olublar milyonçu. Hələ həncə milyonçu ola. Əli müəllim, mən bir söz deyim sizə. Bu milyonçuları, bu milyonçu, indiki milyonçuları, onların qulluqçularıdır, onların şoförləridir, onların bağbanlarıdır. Heç vaxt allada bilmir. Nə üçün? Çünki onların özləri də nə vaxtsa bağban, şofer, qulluqçu olublar. Bax ona görə. Atam rəhməti. Aldınız biz. Ölənlərin beşdir. Sağ ol. Əli müəllim, amma elələri də var ki, bu bankdan yaxşı bir pul götürürlər. Gözəl işlərini qururlar, bizneslərini qururlar. Vaxtı-vaxtında da kreditləri qaytarırlar. Ya, mən onlar haqqında danışmıram ki. Vergilər də öz yerində. O başqa məsələ. Bəli. O başqa məsələ. Onlar heç bir ayıtı yoxdur. Məsələn, milyonçular var ki, özləri öz halal zəhməti ilə, əziyyəti ilə başını işlədiyib, işlər görüb, pul qazanıb, o başqa məsələ. Bəli. Hələ mən bu atan şiklərdən danışıram. Bax, mövzumuz da elə odur. Hələ bunların arasında eləncəsi var ki, necə deyəm, o gündən birini tutublar, intervyu verir. Deyil, mən elə bildim ki, bu kredit götürüb bankdan, qaytarmayıblar, tutublar. Deyil ki, mən elə bildim, bu bezvazvratlı kredittir. Ana bu çuşqadaq, ana bilmir ki, rus dilini bilmir ki, bezvazvratlı ayrı sözdür, bezzalogovu ayrı şeydir. Başa düşdün, bu bezzalogovu yəni girovsuz. O da elə bildim ki, bezvazvratlı qaytarmayıb, pulu tutublar, basıblar səhəri. Özü bezzalogovu kredit görmüş olan 1000 maa, 2 maa, 3 maa. Yoxsa da 100 mi, 200 mi, 1 milyon yox da. Əli müəllim, deyirəm, bax, bu danışdığımız bu mövzudan, bu bezvazvratın, bezzalogovu kreditdən, heç olmasa sizə, bizə 10 min verərlər. Ha, sən başın xarab deyil, giş deyə bu. Ana, kimi biz bizə onlara pul versin? Başın xarab deyəcək, söhbət tapmırsan danışmağa. Əli müəllim, buyurun, davam edin, artıq siz danışmayın. Ana, bunların arasında hələnçələ var ki, ana, nə qədər qudurublar ki, belinə banka vırdırmaq üçün soğulayıb da kifayə gedir. Bankanın biri 30 milyə buraya başlayacaq.
Ha. O bursayı ne bileyim tırnağla tutturmaz. Sonra Avustralya'ya gelir kenguruların yanına. Ah. Bir orada tutulan tırnak ete girmiş. Bu bursayı uşağın burnunda çöp kalır. Uşağı götürür çöpçüye aparır. Ha çöp kalanda çöpçüye aparırlar da. Ara sen yine hara aparır. Diyor bura, bileceğiniz misin? Ara ne bileceğini, başın haramdır ara sen. He, keşke, ben şu anlarla aparırım. Ara ne keşke ara, ara, gizleme yine. Be sana! Ara, Tayland'a aparır uşağı. Tayland'a aparır? Bu durasan da olur baba. Ara sen dinle, şu an burnundan ne çıksa yakışıklı. Alma çiğdi. Ya. Vişne tomu. Ara özümü gizliye koyma yine. Bu salfetka. Ana uşak koyun zaten salfetka yiyorsun. Bes ne? Ana iki karat brilyant çıkmış uşağın burnundan. De git. Gülsün. Ana bes ne? Ana gör bunlar ne kadar kudurumlar ki uşağa iguruşka emezi evde brilyant verildi o. Aaa. Ha. Gelip burada yeken keda danışır ki doktor sağ olsun benden pul zat istemez. Didele pulun yerine o brilyantı verir bana bes. Sen de kudurum. Uşağın burnundan diye çıkan zirzibir. Ana gör bunlar ne kadar kudurumlar ki bana zirzibir. Düzdü, elim elim, düzdü. Bu sünnet meselesini eşitmişsiniz da. Ne sünnet? Var, zalap, kaybı verin. Ben toy işine bakarım, sen de öyle toy aktarsın gitmeye. Ben ne bileyim, ey dağınsız amirler. Bu sünnet eleme için. Götür apar İsrail'e. Diğer oradaki hekimler daha yakışılı. Ha. O bizimkilere de gelin. Ara burada öyle, hayır da özümüzkine kalsın da. Dede baba ne oldu be? Ara sen bilmezsen onu, öyle şeyler sanırım. Yok, bilmiyorum, iki tane oğlum var. Allah saklasın, Allah saklasın. Ha, yakışı. Elim elim, devam edeyim. Devam edeyim. Ben indi sana bu şeylerden danışmak istiyorum. Bu bu atanşik biznesmenlerden danışmak istiyorum. Hayır, oyunculardan. İndi ben sana milli oyuncu bu bizneste olanlardan, show bizneste olanlardan danışmak istiyorum. Ha buyurun. Önce mensi korkuzat yok ya. Kimin size adını çekiyor? Yok zahmet olmaz, aç çekme. Mensi vergi yok da. Aç çekme, aç çekme. Buyur ha. Danış ama ara ne ihtiyacı var? Ala banga pulatı. Banga pulatı. Deyim adını ya, mensi vergi. Yok yok, demeyin lazım. Demek kabağım onun hayatında bir tane otağı vardı. Spalne otak. Bu otakta yiyirdi, içirdi, yatırdı. Sakla sakla. Ha. Ha. İndi banca pulatı 200 mi? İndi hayatta 2 mertebe. 2 mertebe konak evi diktirir. Ne için? Bankın puluyla. Hadi ne var ne var çekiliş gelende görsünler bunun evinde 2 mertebe konak var. Ana Semet bu da, Semet bu da. Ben de sordum artık. Ana ben de sormadım lan bizim geldi o zaman. Ne sana? Ana Semet bir daha bunu sana dedim ben. Hamur dedi ya. Ay yaş da el çıktı Semet'ten sen de. Çün çıştı Semet, çün çıştı Semet. Başka bir tanım söyle bir. Yaşı. Ben bu müğennilere, bu atan müğennilere. Ara bunların hamısını... Bu bizismenlere, bu milyonerlere, indiki. Ya şimdi daha çağırmışsan koymuşsan ağzıma asmağa ya da. Bunların hamısını basmak lazımdı içeri. Kazamata. Hamısını. Niye? Günah sanamlar niye? Ben hiç günah. Bunlar müğennidir. Sen bu şey günah. İndiki müğennidir. Ha. Öyle de hamısını bir tane türmeye basmalı. Hamısını. Kişiler arbattı. Kişiler arbattı. Yok hey ayrı ayrı olsa daha yakışıdı. Ne için? Arbatlar ayrı, kişiler ayrı. Ara indi bu teze çıkan bazı müğenniden hiç bilmiyorum ben hansı kişi de hansı arbattı. Hamısı bilmiyorum. Ne olsun? Hamısı sözünde hakikat var. Hakikat var sözünde. Elim elim. Çok güzel mevzunu biz senden hıdaladık. Hayat şeylilik. Sonda olarak fikrinizi değerleştirin ama biraz danışığınıza da dikkat edin. Buyurun tam aşağı siz de bilir. Benim planım var bu yakınlarda bankların birine 300 milyon atım. İndi dedi mi? Ne var hala? Ben atırım da sana var. Bundan sonra 300 yıl yaşayacağım. Zarafat edersin. Hala ne zarafat edersin? Ben senin zarafatın zaten var hala. Allah diye dolarına. Bundan sonra 300 yıl yaşayan da öyle mi ki? Yok. 300 milyon pul kazanacağım? Yok. Azerbaycan'da da ki ne kadar pul atırsan at 12 yıldan artık vermirler. Hadi. Çok. Gelip yatıracağım 12 yılı. Çıkıp yani bir kep de vereceğim. Hala canım en koşul ağırlığın olsun. Ama ihtiyaç yoktu elim elim valla. Öyle halk sizi yaşatacak. Çok sağ ol. Halk sizin kayıtınıza kalacak. Sağ ol. Hiçbir banka atmayın. Ama sonda olarak ben öyle gelip ki sizin hiçbir mahnınız yoktu. Çünkü arabahtaş mahnı okumursunuz. Neze yoktu la? Neze yoktu? Sesin var senin de mahnı. Hala ben hakka oynayayım ha. Ya ne yapacaksın? Müğenniyem okuyacağım da. Yaraşaydım, yaraşaydım burada diyor hocam. Hala o benim mahnım da o Semed'in mahnısı bu. Ha. İndi bile diyorsun. Ben teze mahnı yazdırmış ha. Doğru. Ben bu atan şıkları hasil eylemiş ha. Buyursun elim elim. Alkışlarla mahnı dinleyek. Çok sağ ol. Tamam ben okuyarsam. Ben de okuyorum. Kredit güzeldi hayatta. Sen bu krediti kazana kaytarabilsen
Kredit güzeldir hayatta, özün bir zerre. Kreditim ödeyebilsen, ödeyebilsen. Kreditten yan faiz, faizi kaytarma korkusu. Biznesde kazanç, kazançlamaya batırmak korkusu. Ne kadardı, ne kadardı, ne kadardı. Bir defa pul atırık bu ışıklı dünyada. Bürünüp min vücuda manatlar, avrolar ve dolarlar tuşlayıp ümitleri. Hərəmiz bircə dəfə, bir dəfə pul atırıq. Hərəmiz bircə dəfə, bir dəfə pul atırıq. Hərəmiz bircə dəfə. Elə sinəm ataq ki bu atma ömrümüzü, bu atma ömrümüzü. Nurlandırsın, isitsin kışta, baharda da, yağışlı gündüzlerde, zülmetli gecelerde, mavi akşamlarda, beyaz şahtalarda. Adam mavi akşamlarda, beyaz şahtalarda, beyaz şahtalarda, beyaz şahtalarda, beyaz şahtalarda. Tamam. Bana bu aparıcıdır ya. Ha, çetsin lan başkına. Ha, gel sen. Bu şehirde gündelik metanetle nece de aziz dostlar. Ben zihirdi değil mi? Yine devam edirik konserte ve tabii ki ben sponsorumuzdan da bağlı danışmalıyam. Çünkü onların gördüğü işler büyüktü. İsterdik ki herkesin haber olsun bu məlumatlardan. Yeni Hayat Şirketler Grupu herkesin faydalanabileceği Grand Hayat Yaşayış Kompleksini təqdim edir. Şehir merkezinin yaxınlığında Tbilisi Prospektinde yerleşen ve 7S keyfiyet standartına cevap veren Grand Hayat Kompleksinde 1, 2, 3, 4 otaqlı mənzilə sahip olabilirsiniz. Yeni Hayat etibarlı ve rahat. Alkışlarımız ve teşekkürümüz. Artık devamlı olarak neçeydi ki onlar bizim yanımızdadılar ve bu gözel görüşümüzün baş tutmasında canı könülden iştirak edirlər. Yeni Hayat Şirketler Grupu 7S standartına cevap veren Grand Hayat layihəsini təqdim edir. Bu unikal kompleksdə mənzilləri nağd 950 manatdan başlayan qiymətlərlə veya 10% ilkin ödəniş 20 il müddətinə və illik cəmi 8% ipoteka ilə əldə edin. Siz də yeni həyata başlayın. İpoteka manatla təqdim olunur. Yeni həyat. Etibarlı və rahat. Və mən söyləyim, əziz dostlar, bu 15 ildə siz bizim dəyərli musiqiçilərimizi hər konsertimiz görürsünüz. Və mümkün deyil bizim hər hansı bir konsertimiz bu şəhərdə ansamblinin iştirakı olmadan baş tutsun. Ona görə ansambl üçün bir alqış xahiş eləyəcəm sizdən. Təşəkkür edirik dostlarımıza və ən başlıcası burada bir məsələ var ki, ansamblin bədii rəhbəri, əziz dostlar, bax bu dekora görə görünmür. Ona görə mən məxsusi olaraq istəyirəm onun adını çəkeyim və bir neçə gündür ki, o çox belə özünə məxsus bir şəkildə salamlayır tamaşaçıları. Çaşdırmayın, xahiş edirəm. Respublikanın əməkdar artisti, bizim gözəl musiqiçimiz Eldar Məmmədov. Görürsünüz de güzel tapıntı. Ama bir mesele var ki Eldar Məmmədov böyle salamlaşanda arkada eləşənlər, yani hündürdə eləşənlər onu görürlər. Düzdür mü? Ama öndə eləşənlər için çətindir. Ona göre Eldar Məmmədovdan xahiş edəyə biraz keçsin önə, ikinci dəfə bir təzim etsin. Alqışlarımız Eldar üçün. Budur.
budur. Biz artık kahramanımızla yakından tanış olduk. Bəli. Devam edir bizim konsertimiz aziz dostlar və mən istəyirəm bir sual verim sizə. Bax bu dekor, bu deyək ki məkan haranı xatırladır sizə? Haranı xatırladır? Hara oxşuyur? Başa düşdüm. Doğrudur. Kimsə dedi oradan uşaq bağçası. Çox da düzgün dedilər. Bura bağçadır. Və mən sizə deyim ki, bu bağçanın bir dənə müdürəsi var. Ay ay ay. Burada bir tərbiyəçi var. Oy oy oy. Bilsəz o tərbiyəçi necə bir oyunlar çıxarır. Bilsəz o tərbiyəçi necə bizi tərbiyələndirməklə məşğuldur bu dəqiqə. Mən söyləyim ki, hazırlaşın. Çünki siz özünüz də indi burada baş verənlərin birbaşa iştirakçısına çevriləcəksiniz. Beləliklə, əziz qonaqlarımız, bu şəhərdə uşaq bağçası. Düşer pencerenin kırağından. Bir dine fasonla mı? Neye okşuyor bu? Taşıt durun. Dağıtmayın. Dedenizin evinde ders. Dur. Taşıtın burada. Mealime geliyor bu saat. Mealime gelenden müdüre gelen. Ha müdüre yaka kalmazsın. Geçtiniz mi? Ha müdüre gel. Nətəsəniz? Canı sağ olsun. Yaxşı. Narsan. Yaxşıdan uşaqlar yeyir. Yaxşılıqdır. Yatçılarında hər hansı. Hamsı yatır. Hamsı yatır. Yerin istədən yoxdur ki? Yox. Hərəsini öz yerinə qoyursan. Hədənə varlıların balası bataryanın yanında uzanıb kasıblarını ki, pəncərənin altında donur. Maladis. Maladis günün olsun. Əziz uşaqlar. Əgər kimsə üşüyürsə, günah onun valideynlərindədir. Bəli. Bəli. Niyə? Ona görə ki, valideyn vaxtı-vaxtında müdürü isitsə, müdürə də sizi isidər. Ara bir də məni isidər. Sən də gözünü elə yulmamış çömçə kimi at ortalığa ya. Vah! Buna bax. Bütün işlərini mən görəyirəm. Yaxşı. De görəm, bu... Yolka nədir az burada? Yolka dana, yolka görməyəm sən. Görmüşəm. Bu vaxt yolka nəyə lazımdır? Az birazdan qış gəlir, dana nəyə söküm onu? Üstündən bir neçə ay keçəndən sonra üstündə o şarakaları çıxardıb qırmızı lent bağlayacağam. Olacaq səməni, Noruz bayram gəlir. Uşaqına nəhlər. Hər sözə bir... Cənib çirəsinəm. Yaxşı. Rast, xodumuz az olsun. Eşt gör, nə deyirəm? Eştirəm. Bün icra hakimiyyətindən komissiya gəlir, yoxlanışa. Xaladenikdəki köhnə əti qoyursan maşına, xaladenikdə pırsımış meyvələri çıxardırsan, atırsan bayra, təzə ət qoyursan. Eşitdin? Köhnüyü hər aparasın. Köhnüyü qoy, maşına aparacam, bağa itə verəcəm. Meyviyi niyə atım ki? At, dana, xaladelikə yaxın durmaq olmur iyidən. At, pesoxun çox elif kompot qarif verəcəm bu işçisinlər dana. Biz də zəhərləsin camatı balalarını. Niyə zəhərləm? Bu vaxta qədər niyə zəhərləmiyirlər? Deyə verirəm dana həmşə. Hə, yaxşı yadılar. Uşaqlara yemək verəndə, bax, qaşığı uzadırsan uşağın ağzına, deyirsən ki, open. O nə deməkdir? Open, yəni aç. Ağzını aç. Open, mən balam. Hansı dildədir? Open, ingilis dilindədir. Qoy komissiya elə bilsin ki, biz burada uşaqlara həm də ingilis dili öyrədirik. Yeşdin mi? Bak, mənim dil öyrənən vaxtımdır mı? Uruç çöyücüklə yadımda saxladım. Pah! Nə söz saxlayıbsan yadımda? Görüm. Üç dənə söz qalıb yadımda. De. Uyda. O biri. İkinci kakiliyə var. Üçüncü rəsiyyədir. Ladno. Ladno yox. Ladno. Onu biraz uzat. Ladno. Bax belə. Ladno. Öz memnunluq eləmək. Elə eləyirsən, dana. Ladno. Eşit. Eşit. Bu qarasqoy özlərini aparanlar var, he? He. Onlar helə inan.
güya garas koydular. Sen bildiğin sözden artık söz bilmirler. Poa. Oy da kaklova da anici çuşki. Şu ikinci su aldık torumuzda mı gelin? Düz başı kalktı. Düz diye. Sen menüden danış görüm. Menüde ne var? Menünü Rusça bilmem. Zaftırı kamiyet ucum var menüde. Yemeğe ne var? Yemeğe ne verirsen? Yemeğe seyre bunlara zat verdim hamsına. Yağ, çörek, kaşa. Hamsına? Hamsına. Kasıfların hamsına bir boşka, varlıların heresine bir boşka. Maladis, maladis. Yaxşı. ABD ne olacak? ABD piti. Böyük bir yerine o klor vedresinde pişirmişim bir yerine kaşar. Üstüne klor bilmesinler de ne pitiydi? Yaxşı. Hamsına verdin? Yok. O nohudunla ətini krokodillerin balalarına verdim varlılara. Kaslara çöreği doğradım, içine suyunu verdim, yediler. Malades. Malades. Gel gelin içine. Gel gelin. Abi ben bir tanımıram ben. Gör kimdi? Ne diyeyim? Diyeyim burada yoksa. Gör, at gelsin basıfsan. Gör kimdi? Alo. Adın çek, ben eşliyim. Ay kimdi? Ha, kim? Sesinden çok priyatlı adam, o diğer jurnalistin televizyona. Kakiliye bu. Mesela derdin. Jurnalistler de yığıver boğaza bizi. Ne istiyorsunuz? Müdürüyü mü çağırayım? Çağırayım mı seni? Ya ben uzaktayım. Uzaktan çağır beni. Müdüre uzaktadır. Yolka şenliğinin muzkasını hazırlayır uşaklarla. Vereyim mi o? Getireyim mi az? Getir, getir. Veririm bir dakika, uzaktadır müellim, he. Allah, ben görkümden işleyirim. Az ver, tamam mı? Çatıyorum, Jo! Çattın. Müellim, he. Sizi telefona isteyirler. Kimdi? Bilmiyorum ama sesinden çok priyatlı adamı okşayın. Kakiliyemi. Hakkı. Hakkı. Ver görüm. Bir dakika, çalıştırıyorum sizi. Alo. Bəli, ki, jurnalistiniz, hansı televiziyadan? Ooo, ne güzel, ne güzel. Bahçeye gelmek istiyorsunuz. Mən bilen sizin bahçe vaxtınız keçivi. Necə? Hə, sujet çekmeye. Hə, hə, neçə dəqiqə gəlib sujet olacaq? Hələ... Bilirsiniz, biz indi bahçada döyülük. Biz indi uşaqları heyvanat bahçasına çıxartmışıq. Zooparka, bəli, bəli. Hə, baxın, biz indi şirin kletkasının yanından keçirik. Hə, kletkasının yanından keçirik. Kletkasının yanından keçirik. Miau! Miau ne qaz? Necə? Hə, bizdə şirdə pişikləşmə gedir. Nə qarşısın? Hə. Abala, ay uşaq, yok sizinle deyirəm, uşaqla. O kulağını dağıttığın sıçan da öyle fildi, fildi. Uşaqlar da heyvanlarla məzələnirlər. Ay uşaq, düş, düş, düş o pelengin belindən, düş. Hə, deli, bugün gelmek istiyorsunuz. Yok, bugün gelmeyin. Yok, sabah da olmaz, sabah uşaqları aparıq. Sirka aparıq, bəli, bəli, bəli. Sirka, bir sürü gün. Bir sürü gün aparıq uşaqları... Xalça müzeyinə gidiyor. Xalça müzeyinə, bəli, bəli. Hə, Avropa oyunlarında Alim Qasım olmuşdu, xalçanı göstərəcək. Az xalça müzeyinə niyə gedirlər? Xalçalarımızı göstərək, tariximizi göstərək, uşaqların dünya görüşü artsın. Ay bacı, xayiş edirəm, bir gün də zəhləşin. Bu sizə cavab verən insanla, bəli, mənim köməkçimdir. Zəhləşin, vaxt təyin edin, gəlib çəkərsiniz. Mən getməliyəm, uşaq zürafənin boynunu düyünləyib, gedib açıb ölər zürafə, yazıqdır. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Sağ qız da, gələ bunun nömrəsini sal bloka. Bloka? Hə. Padiyəzə mi yazayım nömrəsini? Gör, kimdən nə xaiş edirəm. Hə. Yığırlar boğazadan, ha, bu jurnalistlər bizi. Hələ bir priçin axtarırlar ki, çəksinlər, versinlər efirə. Sən hələ səhər buradakı mitingi görəydin. Valideynlər tərəfindən. Nə qardılar ki? Aləmi qatmışlar burada bir-birinə. Vay, qırpın idi burada. Zarafat da deyiləmirəm. Sağam mən demədim mi İrzayevin uşağını o qaranlıq otağa salıb bağlama. Ya nə olub ki uşağa? Deyir, uşaq yuxuda dizinir, müəllimənin adını çəkir.
Çal bu da dizin Ermenmen adını çekir. Den onun uşağı yaslıda değildi. Bəli. 8 aylık öldü. Çağa dələ 8 aylık. Qudurasan az denən ki tarixdə görünməyib 8 aylık uşaq dil açar. Bəli. Bizdən artıq nə istəyir? Uşağı danışır da ha. Mən az, deyil boş ver belə şeyləri boş ver. Mən də elə deyirəm. Nənənin işin yoxsa mən çıxım gedirəm. Yox. Hə, o mənim nəvəmin ad günü yaxınlaşır. He. O mahnı demişdim sana. Yazmışam da. Yazmışsan. Sözləri mən deyən kimi yazmışsan. Yox, özüm Zəlimxanmıyam bugündən sonra şeir yazım. Yaxşı da, sadəcə söz demək olmur. Nə demişdin? Qonaqların da siyasin kimi verirsən, onu çağırmışam. Hə, o zəhləm getmiş qudanı da çağırmışam. Dana qudandır, oğlunun qaynanası, nəviyin, oğlusun nənəsini dana çağırmışam. Hə, o elə bilir ki, mən heç nəni bilmirəm. Dana. O elə bilir ki, bu mənim oğlumun onun nəslini xərclədiyi pullar var, ha, o kürəkəni. Hə, dana. Loxdu. Mənim xəbərim yoxdur. Loxdu dana oğlum. Amma bu mahnıda hər şeyi biləcək. Hə. Bəlkə bir oxuyasan sözlərini. Tumu eliblər oğlunu. Hə, yaxşı da, soka gəldi ağzına. Hə. Başda dıngıllat həmən şeyi. Oxu mənim nəvəm kimi oxu. Özü nəvəm kimi də oyna. İyi. Atam inək, qaşqa inək, pulu sanki çeşmə inək. Atam inək, qaşqa inək, pulu sanki çeşmə inək. Mən kaşloku gətirirəm, nənəmə tez yetirirəm. Nənəm sağır kürəkəni. Kaşlokda pul köpüklənir, sağıcıdır mənim nənəm. Köməkçisi mənəm. Mən kaşloku gətirirəm, nənəmə tez yetirirəm. Atamı sağır mamada, ara bir hələ xalada. Atamı sağır mamada, ara bir hələ xalada. Xallı inək, qaşqa inək, varmı bu cür başqa inək? Nənəm sağır kürəkəni. Kaşokda pul köpüklənir, sağıcıdır mənim nənəm. Köməkçisi mənəm. Mən kaşoku gətirirəm, nənəmə tez yetirirəm. Hadis, əla. Gedim mi damı? Atasın yandıracağım onun. Get, dediklerimi elə. Yaxşı. Komissiya birazdan gəlməlidir. Eşdirsən, bax, bir dənə zirzibil tapmasınlar, ha. Baş üstə, baş üstə. Ayıq ol. Yaman yerdə axşamladıq. Ay uşaqlar, durursunuz. Əziz balalar, gəlin sizlə bir söhbət eləyək, da. Müdürə uşaqlarla qəşək bir söhbət eləsin. Çünki bugün bağçaya komissiya gəlir. Komissiya nədir? Bilmirsiniz. Müəllimə bu saat sizi başa salacaq. Komissiya sizin dildə əşdi. Qaqaçdı. Eşəkdi. İlə bilin ki, cırtdan nağlıdır. Biz cırtdanıq, komissiya div. Biz gələk divi alladaq. Alladaq, salaq onu quyuya. Onun üçün ne eləməliyik? İndi bir iki sual verəcəm sizə. Çalışın sualları, düzgün cavablandırın. Deməli, uşaqlar, mən sizə desəm ki, bizim bağça, yaxşı bağçadır, sağ əlimi qaldırdım, yəni bu əlimi qaldırdım, deyərsiniz, hə. Sizin bu bağçada incidən yoxdur, deyərsiniz, yox, bu sol əldir. Hazırsınız? Uşaqlar, bizim bağça yaxşı bağçadır. Mə yox, hə. Əziz balalar, bizim bağça yaxşı bağçadır. Ət yeyirsiniz bugün, deyəsən, hə. Burada sizi incitmirlər. Hə, bə sizə yeməyə nə verirlər hər gün?
Ancak sizin için güzel verirler ha. Başka hiç kim giymiyor. Bak, kim geçe suallara cevap verse onu aparacak megafona. Böyle. Ne yersiniz? Üstünden ne yersiniz? Ay sağ olun, nuş olsun. Bak komisyonun yanında da böyle deyin ha, beni bir yabır eylemeyin. Eşittiniz? Sen yat. Komisyon gelip getir, sonra sen dur kızarım. Ne dersen az. Ne olur. Kim gelip? Az demedin mi bahçemizde yeri yoktu? Tapşırmıştım ah sana. Demişsen el çekmir. Den görüm. Ne maşındı? Gelin vacin nerede az? Gelin vacin yok, he? Galin vacin. He. Yaxşı, yaxşı, gönder gelsin lan. Gönder gelsin ama ayık ol. Kamise geldi, başını kokuna da kat. Az kompottan zaten verme ha, onları zehirden feriyer. Geçtirsen. He, bunu yola salın, sonra kamisyonu gönderersen yanıma. Diz salamat ol. Ayık ol, sağ ol. Buyurun, buyurun. Salam Melek. Melek, sağ ol. Necəsiniz? Sağ ol. Olar mı? Buyurun, eyləş. Çok sağ olun. Məlimə, mən bu yaxınlarda oluram, qonşuluqda. Lap yaxşı. Sizin bahçe hakkında da çok hoş sözler eşitmişəm. Lap yaxşı. Ve istedim ki, uzağa gitmeyeyim. Deyilə, uşağı sizin bahçeye getirim, yazdırım. Çok elə, güzel. Uşaq. Çok bırak. Güzel, çok güzel. Görünen kendine deyir belədçi lazım değil. Əcəb eləyibsiniz ama təəssüf ki, sizə demədilər bizim başta yer yoxdur. Dedilər, dedilər. Ama belki bir şey fikirde şey. Yox, 2018'e kimi yer yoxdur. Dur. Necə yani? Ne, necə yani? Gelin 2018'de gələrsiniz də. Yox, məlumə, başa düşün. 2018'de axı, bu düz gəlmir axı, uşaq düz artıq... Gəlmir? İkinci sinifə gedəcək, uşağın 8 yaşı olacaq, biraz... Olmaz ki bir il gec geçsin. Yok. 2019'da geçsin. Yok, mən çok lazım deyil, mənə deyəndə ki uşağa da cəmisi bir illik lazım diye. Başa düşdüm de. Bir ildən... Başa düşdüm. 2019'da geçsə ne olar ki? Görün, mən ne derim size. Deməli uşaq 2019'da məktəbə gedir. Bak, məktəbə gedir. Təsəvvür edirsiniz, 18 yaş tamam olur, Vayenkamattan Pavaska gəlir. Pavaska, bəli. Bəli. Ama siz deyirsiniz ki, oğlum 9'da okuyor. Sürpriz. Demeli, siz 2 yıl tabağa düşürsünüz. Oğlunuz da əskerliğe duh kimi yok, dember kimi gedəcək. Canım için. Beşek diyor. Yok, benim elime. Duh nedir, dember nedir? Əskerliğe olmamışsınız. Olmuş ama, intihazı bunun uşağı ne dəxli var? Bu, elime, başa düşün, bu... ne lazımsa, hamınızə biz de elə də, mən... Gözümün arası bir balam var, onu ben niye arasa danışaq, düzelişerik burada. Kim? Ne danışaq? Ne düzelişek? Yani uşağı bura düzelişek. Bir balanız var. Bir balam var. Ondan hiç de əsirgəmirsiniz. Yok, katıyan kim balasından ne əsirgəyik o? Hmm. Ha. Allah beni zeblə salacaq. Kameranda bura koşuqlar. Bir baladırsa, ellerinizi çok oynatmayın. Bir baladırsa, elə... Hürmet de bir olsun da. Bir, ne bir? Ay Allah. Bir yani? Oğlunuzun adı neydi? Ramin. Ne güzel adı var. Çok Allah sağ saklasın. Çok sağ olun. Bir Ramin. Siz bize bir Ramin verirsiniz. Ve... Əmin olursunuz ki, biz sizin övladınızı eririk təmin. Allah bütün balalar saxlasın. Burada deyirik, amin. Amin, amin. Bir daha sözü 5 defa dedi mi? Məlimə, başımıza dönün. Bura axı, bura axı... Dövlət baxçasıdır. Burada belə dövlət rüsumu olmur axı. Qardaşım... Gəlin, rüsum nədirsə? Qardaşım, bunun rüsuma heç bir adiyyatı yoxdur. Rüsum yeri yerində qalır. Teknik qadın, sanitar qadın, sonra tərbiyyəçidir. Ayda 20 manatını ödəyirsiniz. Hələ o da var. Bu isə ayrıdır. Bu Ramin, gözəl Ramindir.
Demeli bir ramin verirsiniz ve biz onu her şeyden eridik təmin. Bəli, bəli. Sonra da deyirsiniz ki, yoxdur duzu, əli min. Mənim, mən... gəl belə danışaq da. Mən bu söhbətə 1.50 hə deyirəm. Uzağı 2.50 hə deyirəm. Yox, yox, yox. Heç cürə mümkün deyil. Xahiş edirəm, qapını da tanıyırsınız, çıxın gedin. Çox xahiş edirəm, başa düşürəm. Hörmət olmalısa, amma dövlət rüsumu axı, bu deyil axı, müəllimə. Ay, başıma dönün. Afçanta, çayvoy cibinə basanda dövlət rüsumu ilə basırsan? Yox. Qabağında göbək rəqsi oynayır qız. Göbəyinə dövlət rüsumu ilə pul basırsan? Yox. Hay? Yox. Yox. Şabaş atırsan. Hə, olur. Genəlisən şabaş atırsan. Dövlət rüsumu ilə atırsan? Yox. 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 Ay, başıma dönün. Bu da bizim adət ənənəmizdir də. Bu adət ənənəni siz, biz yaşatmasaq kim yaşadacaq? Bunu gərək yaşadaq, nəsildən nəsilə keçirdək. Övladlarımız bilsin bizim adət ənənəmizi. Bunları gərək biz yaşadaq. Başa düşürsünüz. Lazımdır, alqışlamın, xayiş edirəm. Mən sözün həqiqəti deyirəm. Başa düşdünüz. Başa düşdünüz? Başa düşdüm. Harada işləyirsiniz? Ben icra hakimiyyətində. Eləşin, eləşin. Eləşin, eləşin, narahat olun. Harada? İcra hakimiyyətində. Axı, bugün sizə demişlər ki, bugün komissiya gələcək. Həmən komissiya mənəm. Kim demişdi? Zəng eləmişdilər sizə. İndi isə məlumə, gəlin sizin bahçada verdiyiniz, tərbiyə verdiyiniz bu uşaqları bir... Yox, hər şey qayda... Oturun, oturun, narahat olmayın. Mən özüm uşaqlarla bu saat bir balaca sorğu-sual aparacağım. Buyurun. Zəhmət olmasa məlumə, o... Nəyi? Xahiş edirəm o şəkilləri bir dəqiqə. Uşaqlar, indi mənim sualıma cavab verin görüm. O nədir ki, siz hər gün müəllimiyə yalvarırsınız ki, onu sizə yeməyə versin, yalvarırsınız, nədir? Ət, bəli. Ətə görə yalvarsınız mı? Ay bolsun. Düzdür, ət. Ay bolsun. Növbəti, növbəti. Uşaqlar, o nədir ki, valideynləriniz 8 martda gətirib müəllimiyə hədiyə verirlər? Nədir? Alma. Apple. Sən heç pul yığanda heç orada yox idi. Gözünə girsin. Bəli. Mənim, yəqin ki, söhbət... Özüm almışam, yığmışam. iPhone 6-dan gedir söhbət, bəli. Köpük, köpük yığmamış. Budur, müəllimə. Budur. Tərbiyə verdiyiniz bağça, buyurun, əyləşin. Siz əyləşin. Yox, yox, əyləşin, əyləşin, əyləşin. Məlimə. Bəli. Burada ağlamağı gəlir yanıq kərə, min. Qızıma deyirəm, qoy eşitsin qulağı gəlinim, min. Elə eləməyin ki, coşub daşsın kasası mənim, əsəbim min, qəzəbim min. Məllimə, beynimin içində belə bir fikir gəlib ki, mən rəhbərliyi qarşısında sizə görə ola bilərəm. Zamin. Güya ki, sizin bağçada hər şey qaydasındadır. Məllimə, axı bu bizim adət-ənənəmizdir. Biz bunu yaşatmalıyıq və nəsildən nəsilə ötürməliyik. Bəli. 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 Odur ki, gedək indi də... Kampot şey. Yox, hələ oranı da yoxlayaq sonra. Buyurun. Tərtəmiz bir ora. Bilirəm. Tərtəmiz. Gedək yoxlayaq. Buyurun, buyurun, buyurun. Gedək yoxlayaq. Bu şəhərdə uşaq bağçası necədir vəziyyət, əziz dostlar? Təşəkkürümüz sizə. Yeri gəlmişkən, əziz dostlar, uşaqlardan böyüyə qədər, əgər ki, uşaqlardan söz düşdü, elə məqamı da bunu söyləyim. Hər kəsin sevdiyi bir məkan var, söhbət Megafan Əyləncə Mərkəzindən gedir ki, Azərbaycanda xidmətdədir, özdə yüksək keyfiyyətlə. Siz bol-bol əylənə biləsiniz deyə Megafan yeni bir kampaniya start verib, diqqət.
diqqətlə dinleyin. Hər kəs faydalanabiləcək bu yeni kampaniyadan. İndi 20 manata 2 saatlik zaman kartı alan hər kəsə 5 manatlıq 20 dəqiqə əyləncə kartı hədiyə edilir. Megafana gəlin, bol-bol əylənin, bonuslardan yararlanın. İnşamızın mövzusu ailəmlə keçirdiyim ən gözəl gün. Açın dəftərləri. Mən megafandan yazacağım. Bəs sən nədən? Həyəcanın yaşı yoxdur. Murat, ne olur? Ellerini niye kaldırmışsın? Olur mu megafondan yazın? Megafon, heyecanın yaşı yoktu. Megafon, heyecanın yaşı yoktu. Təşkilati dəstək göstərən qurumlar var. Bizə onlara xüsusi təşəkkürümüzü bildirək. AzTV, İctimai Televiziya, ATV, Lider, Xəzər, Space, minnətdarlığımız. Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyi, Heydər Əliyev Sarayının bütün heyəti, Xəzər Mebel dəyişməz bir ünvanıdır komfortlu mebelin. Onlara da minnətdarlığımızı bildirib və hər birinə bir alqış istəyəcəm sizdən, əziz dostlar. Və keçirik növbəti səhnəciyin təqdimatına. Gördüyünüz bu evdə klassik bir Azərbaycan ailəsi yaşayır. Mən sizə söyləyeyim, neçə gündür bax bu səhnəcikdə zalda bir həngamə başlayır. Gəl görəsən, hazırlaşın. Burada bir ər və arvad toya hazırlaşırlar. İndi siz bilirsiniz də bizdə toya hazırlıqlar necə gedir. Yəni, xanımlar çox vaxt aparır onların toya hazırlanmağı. Bəylər 5-10 dəqiqə yetər ki, hər şey hazırdır. Bax, eyni bir hadisə indi bu evdə yaşanacaq. Görün nə cür, görün necə. Beləliklə, əziz qonaqlar, bu şəhərdə toya hazırlıq. Sen de toydasan akşam. Onda bir 100 manat zibil desin. Arvatla gidersen, onda bir 200 manat. Yok, ben de arvatla giderim, zibildeyim 200 manat. Yok. Ya şu anda toydan sonra sizden bir zehneşik görüş, bir çaydan zaten içerik. Oldu. Bir çopak kızı harda kaldı. Alo, azardasın sen. Az gellem dedi, saat 2'de gitmişsen, indi de saat 6'dır. Sen hardasın? Az niye sen her defa bu oyunu benim başıma asırsan? Ne parik mahkız? Bak, sen yalandan deme liftesen. Lifte olsaydı senin telefon tutmazdı. Buna aktrisalı gelir. Az el eleme güç tutmur lifte. Alo. Alo. Haradasın? Geldin de ne bak? Geldim lan. Geldin evde olardın. Haradasın sen? Buradayım da. Neler görsen lan? Az yürü gidelim gideş. Tezele çıkak gidelim. Neler görsen lan? Geçen gelin de makyaj. Makyaj. İneğe okşamıram. Kirliler çok uzun değil. Tezele yürü gidelim. Ben giymeyeyim de bir de patlatıram başına bir dakika hazırım. Soğuk. Yalancının bir dakika hazırsan. He? Her defa sen benim başıma bu oyunu açırsan. Git gelin de kaç sana göre geçirir biz. Bir dakika hazıram. Ben niye biz hemşe toyun ahırına gitmeliyiz ha? Niye? Niye ben gitmeliyim toyun ahırına çatmalıyım? 200 manat verip marojunu yemeliyim ben. Niye? Yaşta ben isteme git gel. Kime sen gelirsen? Taksi çağırtırım hırslanmayacağım. Eşek kimi içeceğim orada. Ne kadar taksiydi? Bu da bu durup burada. Ne bizim binanın üzü böyle şatlı sarayı. 2 dg oradayız. Lakıt. He, senin ayakında çok nerdivanlarla düz 2 saate geçeceğiz yolu. Yaş. Bence kolumdan tut. Yıkılam. Kolumdan. Neyse daha son numarası. Oyun kapıyı asmıştılar. Hey reklama. Olduz 33 11 yes.
Salam eləkim xanım. Dost taksi deyil. Lap yaxşı. Sifariş qəbul edin, zəhmət olmasın. Ünvan. Şərifzadə 75. Hara gedirik? Şərifzadə 76-ya. Yox xanım, yox, yox. Dolamıram, yox, yox. Dolamıram ha xanım. Əşi, nə iç ki? Toya gedib çıxa bilirəm ki içimdə. Yaxşı xanım, gəlin belə qəbul edin. Şərifzadə 75, Elmlər Akademiyası. Nə qədə eləyir? Nə qədə? Olsun. Oldu. Gözləyirik. Şo, gəlin, gəlin. Ağız. Ha. Geyin biraz tez elə. Geyinirəm, bana ben de nə qayda? O de, bənlə gəlin gəli bu şey. Dur da, gəlinlə geyinir. Kosmonav paltarı, gəlinlə geyinir. Ne bir ağız sürsən sən? Ha. Çıxıram da, nə çıxıram? Bir dəqiqə gəl bura. Az özüm geyinməliyim. Gəl bir dəqiq bunu bağla. Uff. Sən başa hisslənmə. Ay, dedim bir dəvə, bayra çıxarırsan mənim. Birinciyə bağlayayım. Yo, birinci nədir, dördüncüyə? Dördüncüyə? He. Bağlanmır axı. Tartan, ha. Tartıram da bağlanmır. Nəfəsini al, saxla. Tartan. Nəfəsini al, saxla. Sax. Az, yo, bırak, bırak, bırak nəfəsini, bırak, bırak. Biraz da, biraz da. Az əlinlə sıxdana qarnını kömək elə. Mən qarnım var. Saxla, saxla, saxla. Aha, so. Oo, parmaqların ucu getdi. So. Hə. Nə olur ya? Nətər gözlərinə, maçı? Yaxsan. Bir bax, sənə bax. Tez. Yax, yax. Az, sən orada yemək yemiyəsən, ha? Karset partiyi cəmatın başın gözünü dağıdar. Yox, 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 yemiyəsən. Yemiyəsən. Oynayasan toyda? Hə, biraz da oynayaram. Bir oyna görüm. Həz, avtomat kuklaları oxşuyursan. Niyə günlə oynayarıq? Oynayaq. Buyurun, xanım. Buyurun. Çox sağ olun. Zəhmət olmasa. Aşağıdan tutma olar? Xeyr, aşağıdan mən tutmalıyam. Sən buradan yuxarıdan tutmalısan. Tut da. Yox, oynamaram. Yaşlıq, oynamaram. Gəl, otur görmə, həz. Otur. Otur. Stol özü qalmayacaq, otur. Oturam ben. Oturmaram, ey toyda oturmaram, elə ayaqda qalam. Niyə? Afisantsan, toyda qulluq edəsən. Axır əvvəl oturmalısan, yoxsa yox? Ben alaram. Canını azar ilə gətir, boşaldım. Toyda səndən də camışlar olacaq. Yox, ey. Bura gələ. Dedim, göstərirəm ki, nətər arıqlamışam. Partiyalla paxılıqlarından alınmadım. Şu. Vət gədəm, dedi. Ara, reallıq bu de. Gelin dəyəşim. Ha, sana gedirsən. Pis baltardı, pis görsən, mis görsən. Ki obursun da yaxşı görsən. Qəşən görsən da obursun da. Sən özün get geyini, qarın tam baykanı qaldı. Alo? Ay Ezna, nə tərsən? Ba, toydasınız ucu. Gəlli, gəlli, biz də gəlli. Nə tərdi vəziyyət? Ha? Az, ucu lüləni veriblər. Lülə yemirəm ha, mədəm götürmüş. Sən mədəm, mən... Gəlli, gəlli, Ezna, gəlli, gəlli. Şo, gəlli, davay. Az bu gün annə səsidir. Uf. 8-i. 8-i bu gün 200 manat bu. 5-ində yastaydım 50 manat o. 6-sında bir toyda olmuşam 100 manat üstə gəl bu. Sonra 10-unda əm nəvəsinin toyudu 200 manat bu. Ma bax, ma bax, ma. On dördü, Orxan müəllimin oğlunun toyuydu, 300 manat bu. Az xalan qızın toy nə vaxt idi? 14-ünə yazmışsan. Hələ, onda 14-üdür. Həmən gün toya sən tək gedəsən, ha. Niyə? Mən Orxan müəllimin oğlunun toyuna gedirəm. Tək, 100-də bu. Alt qonşunun qızın toy nə vaxt idi?
18'i. 18'i 200 manatta bu. Yazdın sen mi ora? Az yiyeceğinden az yazdın sen ora. Statistika değiştiriyorlar bir. Sonra. Açı. 22'si kardeşim onu sünnet toydu. Yazdın sen onu. Yüzde bu. 26'da başım kızını. Yüvleydi 38 yaş tamam olur. Zibiler çünkü. Yüzde bu. Hayır ola yüz niye? Ben ne kadar? 500. Hayırdır mı az? 500. Hemen kopan bir başım vardı ama. Kardeşin de bir tane. Ne olsun? E sonra yüzlerinde danışmadı. Edi onun arvadı ifriteydi. İhti, ihti. Oo, adam bir tane siz iki bacısınız. Kalan cemaat önünde hayvan saklayır ancak. Ya, neyse. 26'sı da benim kardeşim oğlunun toyu. Min de o. Şu. 100, 200, 1000, 500 oradan 600, 2000. Ay dedin evi yıkılsın. 2750 manat. Demeli Azerbaycan'da bir ayda toyları, yasları yola vermek için adam gerek bir tane Adelin süpermarket işletsin. Az eşli sen. Ha. Gelen ay senin neslinden, kökünden kimse evlene, ere gide, sünnet toy eliye, jubileye ola, kimse öyle falan, neslini özüm kırarım. Niye? El ona göre. Eşittin? Eşittim, eşittim. Yaxşı, yaxşı. Koy gelin, ben de giyineyim. Açı. Ha. Bak ne terbiyor seninle. Yaxşıdır. Geçek deyin. Ha, geçek. Bak da lan, belki lütfen gidelim toya. Ne terbiyor? Yaxşıdır. Geçek deyin. Ha, geçek deyin. Koy gelin, ben de giyineyim. Bu rehmotta diye bu saat. Terpenme buradan. Giyineyim, 5 dakika çıkıram. Başın akıllı, bak burada senin gözlerim. Bu? Bu ne de? Ne oldu? Ne oldu ki? Metanet de bu paltardan ne varsa giyinir. Bak. Ben sen de böyle görsen mi? Lan giyinip giyinip de. Yok he, neden çıksın sen? Toya desen böyle gideyim. Ne olacak ki? Parmakla gösterenler beni. Birden Metan İskender'i toyda okudu. Hı. O... Özü bu paltarda. Hani? Daha toy mağa yasa döner. Az buraya el gözler. Değişim gel lan, paltarım çok darma. Az şimdi yarım saatte orada bir paltar seçeceğiz. Hadi. Hiç deme, deme, hiç deme. Yezna. Ne tarzı vaziyat? Ba. Ha geldi, geldi, geldi yüce, geldi. Dikeni verirler, şimdi de balığı verirler. Gel hemen. Sözümü satacağım ha. Geldi, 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 geldi. Sağ. Şu elimde, az ben elimi değişim çıkırım. Ağız. Ha. Benim şalvarımı ara koymuşsun. Neyin? Şalvar. Tumbuşkanın yanındaki şkafta sol tarafa bak. Baktım. Hı. Baktığın köyneği. Burada da, burada da. Şalbaş köyneği. Köyneği mi anı? Köyde şkafın sağ kapısını aç. Açtım. Sarı Vadalaskanın yanındadır. Sarı Vadalas, Sarı Vadalas. Aha burada. Azazel bu köyneği demirim ben. Ah köyneği diyelim. Ah köyneği solda ha. Dördüncü beşlika dolmalı. Aha. Sonra bu mı anı? İkinci polkada. İkinci polkada. Buradadır ha. Ağız. Ha. İremin hanı. İremin. Ha. Üçüncü polkada markalar üstüne koymuşam. Boy dedin evi yıkılsın. Yaddaşa bak. Ay. Ha. Senin haberin var. Sen vaktinde şahmat oynayan olsaydın belki de dünya çempiyonuydun. Hmm, sen benden mesela. Kalaldı. Koy seni burada yoklayacağım sen. Kalistok'um anas. Hası Kalistok. Kırmızı milmil. Kırmızı milmil. Ha. Sağda beşinci veşilkada gök kostümün üstüne asmışım. Bak orada ne lazımdı götür yerlerini değişme ama işartırma. Pa ah torna insandaki yaddaşa bak hal aldısa. Şu ben hazırım gel gideyim. Hazırım hazırım aç. Aç çık lan da. Çıkıram lan aç çıkıram. Kadalım bu. Kalkarım. Sepil şif. Neyse kalkmış. Bela duruyor. Çünkü az da fırlanma bir yerde dur. Bağlamır iyi bu. Bağladığına biter bağladın. Niye bağlamır ki? Bağlamırsana karab olur. Bunu sıkmak lazımdı. Ne ne? Benim çişlerimle ne ne? Kerpetimle. Kerpetin harada mı? Bir de hamamda o kombinin yanında. Geçkeci. Bak. Geçkeci toya yine. Geçkeci. Tamam sağ gör etti ama göre geci miydi ki? Yoktu burada. Orası sirmesine bak. Burada atverkat getireyim. Getir.
Getir o atverkanı senin gözüne sokacağım. Getir. Getir. Maçın yok lan tapmadım. Az bataryan maçının üstüne bak. Baktım orada da yoktu. Bir ters sık lan. Gel bura gel. Ben ağzım fal diye ben bilirim. Bilirim. Sana göre geçiriyor yet oya. Evet, çok şıka dur. Evet. Evet, aşağı. Güzeldi. Sonun azar oldu, dişimin plombu düştü. Ooo. Allah şu. Ağzın hem de kelbetiniymiş ki. Boy, kalkıp kalk sökülüm. Ne az? Kalkıp kalk sökülüm. Bir dakika daha şimdi gel. Senin göğün yıkılsın, heyvan kız heyvan. Korktum göre sen ne olur. Kalkotta sök. Az kalkotta yukarı altında kalmış. Az gel cehennem olsun. Ha, bir gel gel de kalkotta giyiniz ki alem sen. Sen akraflar giyin, akraflar giyin. Benim yüreğim partlayacak. Ben deli olacağım ahırda. Ben bu evden ancak ben psikolenmiş şekilde çıkacağım. Ne olur sana? Canına zar olur. Sen bana denen görüm. Niye sen bu evde tutuk maykanı, çorabı, kalistoku hara koyursan o senin yadında kalır. He. Ama bu kelpetini hara koyursan o senin yadında kalmır. Ha? Kelpetin bana ait. Brev. Ben brev, brev. Benim kelpetim bak işte. Bu evde uşak da yok ki uşağın boynuna atasın. Bak bu kelpetin burada ne kadar? Ne kadar bu kelpetin burada? Kelpetin de. Be ne de? Ne neyle bildin Praska Kopus'tu bu. Praska Kopus senin o dudaklarındı. Ya sana hislenme tuğa gidiyor. Gördün mü sen koy yerine de lan. Beş tane fındık yemiş anlamı sen. Az istiyorsan bir kafiye halal koşun. Fındıka tanışmır ama. Değilem kelbetini yerine koy. Baş üstü hislenme lan kurban oğlum. Hislenme tuğa git. Eder ettin. Bacın gün gelip toya. Az beserden kimden tanışırım? Yezdeyle tanışırım da değil. Zamanat orada yevçir ucu. Hile. Hile. Yok bile. Onda gele bunu tak bu oynuma. Görecek ki teyze de yüreğe partlayacak baş. Ne partlayır az? Ve işte diyelim parıltısı geçecektim. Bunu bağla bu oynuma. Ne görüm? Heh. Evet ana. Bağla. Kıvırcıklarını yığıştırıyorum buradan. Lokun dinle. Bunlar lokun, lokun dinle. Düz doğru mu? Lokum yok ha, lokun. Az bağlanmır he bu. Sık dana sık. Az sıkılandığına bağlanmır. Yeter bağlanmır, kökelmiş hep. Yok, sepi yiyorsan dararıp balacalaşır. Ya sana zarafatın yeri değil, bağla geçtiği toya. Boğazımı uzatıyorum hinduşka boğazı gibi. Biraz daha, sakla sakla. Aha. Şu. Ha? Ne tersen? Yaxşısan. Danışa bilmirsən. Sağ qurban olmay Allah, bunun da ağzı yumularmış. Ay kişi. Ha. Necə görsən de. Belə yaxşısan, ey prosta get-gedə badımızan rəngi alırsan. Bir daha ayrı. Ha? Ben ağarım. Git başkasını tak. Tezabat elde hiç kim görmüyoruz. Bir öl onda. Gel burada yıkıl rahat öl. Ölürsen. Belki maçım. Bir dalın. He deyirsen əsirsən. Hele vaxta var ha açabilirim. Açım. Ez mal kızım mal. Niye özüne zulüm verirsen. Akın. Ana! Oho, aslında ben demeliyim. Ana! Emirat'tan almışsan? He, ablan bildin. 3500'e. Kıymetini de bildi. He. Bunu bilmeye ne var ki? Sen her zaman benim kartımdan pul çıkardan kim? Bana telefona mesaj gelir. Ana! Kim gönder o mesajı sana? Gelen de nakit pul alacak. He. He, kişi kızıldan atırıq evi. Bedebette lazım olardın. Ancak satan. Azerbaycan kadını kırkızılı bedgün için alır. Zibilet şende satıp düzeler. Size dayak ve biz kadınlar size dayak. Bunu hiç olmasa kızıl eğiliriz. Değil bunu müjdeme ip bağlayayım geldim. Ben... Bunu takacağım, ay, bunu takacağım. Ne zibilet düşmüşem be. Alo. Ha Gezna.
Ha ha ha, çıxırıq, çıxırıq şey sən. Gəl, niyə gəlin, biraz yolda şey, yolu keçirik, ya ha. Ha, nədir? Aşı veriflər, gözün aydın olsun. Veriflər? Yaxşı, yaxşı, yaxşı. Nəyə, nəyə, səbzi nəyə, yoxsa şabaltla? Kərpətinlə. O deyək, telefona mesaj gəldi. Taksi gəlir, şey, buradadır. Tez elə. Gəlim, gəlim, gəlim. Yalnızdır ha. Bir de tamam. O de. Oktay geldi. Oktay? He. Semayen Eri. Yok, Seyden Eri. Seyden onlandı. He, Seyden de burada. Ne de? Bakın bir dene. Bay hele böyle de bildim. Ne olur? Hele böyle de bildim. Bu boyda şehirde bundan başka ayakkabı yok idi. Seyden'e gidip bu ayakkabıdan alın. Am ne ter bunlar. Kim ayakkabımı değişim geldi. Az niye alıp alıp da lan burada ne var ki? Yok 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 neden şu yüreğim patlı ya. Toyda iki defa da aynı ayakkabı. Oh. Yarıçılık da anı diyor burada yaşıyorum. O de. Kurban olma hafif tamam. Giyinim. Vergi ne değil? Bak da ben senin zövgünle giyinmek istedim. Oy ne geç ayakkabıydı. Gene birinde mangalıydın. Ha fergi ne diyor? Ma ne fergi var? Heresinden bir tane giyin. Oo. İzle sen Cihan anne. Niye bunu giy? Bunu? He. Geçekti he. Bir defa giymişim. Gidin buna uygun bir paltar da tapım gel. He sen. Söz geleceğim bana. Ha benim dilim toşulsun. Toşulsun benim dilim. Uygun gelmedi ne var o? Ana, de, cemaat hamısı oradadır. Oruç müəllim də geldi. Oruç? He. Fatoş nəvi? He. Fatoş onlandı. Yox. He, kendine gel. Ay, ay, ay. Ne giyinib oruç müəllim? Mənim kimi, qara kostüm giyinib. He. Qəşəkdir. Köynəyi de ağdı. He. Məndəki kimi. Sen de ağ giyirsən, ne olsun? Ayakkabısından remeni de karışınıydı, mendeki kimi. He, ne olsun? Karış o kadar kırmızıydı, mendeki kimi. He, ne olsun? Canına zar olsun. Onu demek istedim ki, başlı bir rak yemiş. Dünya dağılmır ki. Siz kişiler heyvan kimi şeysiniz, he? Siz için fergi yoktu. O diziye kadınlar, sahtan ağzını açırıp koydu. Heyvan senin dedendi, tez elə. Yine bir kimse beni almışlardı. Yine bir sahneye çıktı be ya kişi. Yaşlı bir başayım. Oh. Ay, bu toya lümlüt gelir. Çopak kızı. Emellice lüt değil diyeyim. Ne de kaşık değil ya. Gelir sen lüt. Hey? Kim gelip lüt? Kim gelip ki lüt? Köpeğin kızı. Simeğinden gelmişsen yıkıl yat lan ha. Pencerenin kavağında soyunmalı. Az yaş git falan. Gel. Şartlık saraya bu taraftan. Bura bak. Ya. Gözünü çıkın bacak. Evet. Git. Tələsmə, rahat paltarını giyin, səni gözləyirəm. Canın azı, çəkdin. Usbet eləmədim. Dostlarına da yolla falkı, WhatsApp'a. Çatdırmadım. Qrupa yolla, yolla qrupa. Yaxşı, yaxşı, qrupa. Tepən əkül olmaz. Toyda, ancaq bana baxır. Hə, hə, hə. Dedən, mən sənin həyatınam. Sən mənim həyatım sən, hə. Dedən, mən sənin mələyinəm. Sən, mən mələyimsən. Biz toya vaxtında geçsək mələyim olarsan Sən yenə möhkəm sevərəm mürəyim olarsan Biz toya vaxtında geçsək mələyim olarsan Sən yenə möhkəm sevərəm mürəyim olarsan Mələyim olarsan ay.
Millet toyda yiyip içir, mən hələ evdəyəm. Dost tanışa necə deyim, mən zivildəyəm. Toyda içib dəm olmayım, bəs nə eyləyim. Dəm olub sana söyməyim, bəs nə söyləyim. Sən bu paltar seçimiylə boğaza yığmırsan. Deyənli cüt ayaqqabını kim üçün alırsan. Paltarısan tez geyinsən, çiçəyim olarsan. Zala biz aşdan qabaq girsək, ləçəyim olarsan. Aa, çiçəyim olarsan, aa, bəbəyim olarsan. Səbrimi sən çox eyləsən, mələyim olarsan. Səni elə möhkəm sevərəm, ürəyim olarsan. Biraz mənə az deyinsən, mələyim olarsan. Səni elə möhkəm sevərəm, ürəyim olarsan. Aki. Ha. Kurban olayım sən. Bir dəqiqə bunu tax qoyun. Niyə? Taxtadan bir axtan baxın, gör nəsəri görsən. Sən başı xarabdır. Şey taxmadım, keçirdim onu. Yaşlıqa toya geç girik. Bir saxla, bir dala dur, belə dur. Hey, bir kadınlığın olsun da, ne bir beri ile. Onun babı niye tərpəlirsən, əlini tərpəl. Bunları götür. Ne ya? Sen başı, bir sağ əlinə, bir sol əlinə götür. Sen başı xarabdır, mən... Sen qadan qalın, söz deyirəm, ne söz deyirəm. Gel, bir dəqiqə gözlə. Gel. Mənim pulum görünə zizi bilə gelir yalnız. İkisi de geçer göstermedi. Prosto bir tane bunları da giyin. Ha sen başın karaktır. Ha sen. Sen deli sen ha. Sen başın giyin. Sen kadınım toya geçtir. Bak senden yana geçtir ya toya. Sen ne hayasız adamsan ha. Ne hayasız adamsan ha. Ne gibi kadın var. Sen ne hayasız adamsan. Üzüyor lan ya. Benim günüme zarar. Şimdi belki oradan binokulla beni kim bakan var. Bakmazlar. O kadar ayrı ayrı tut lan ha. Bir yeri, biz yeri bakalım. Sen başın yeri de ha. Geçek geçek yeri, geçek. Bəs eləyər, bəs eləyər. Sımınla, sımınla. Hala zirzi bilini. Bunu götürəcəm. Neyi götürürsən, cəhənnəmə götürürsən. Yazısı qəşəkdir, brenddir bu. Nədir? Bilirsən, şəhərdə 3500-dəyə bu. Binədən almışam, bu 35 vata. Hamısı da elə bilir ki, brenddir. Canın qızı hamısı elə bilir. Başın qalqı. Bütün o nazir arvatları, deputat arvatları, milyoner, bankir arvatları, laf sənin o dediğin o xod gedən dükanların özü də, bunların hamısını binədə 6-cı sırada, sədərəkdə də şirniyyatdan alırlar. Nə oldu? Prosta yalandan deyirlər ki, heç kəs bilmədi. Aksi, elə şeylər boş şeylərdir. Sən madə görüm, məndə nə dəhşilik görsən? Adamı oxşuyursan. Qad qolumda. Yaşdan, zarafat bir yana. Sən axır vaxtlar mənə heç diqqət ayırmırsan. Nə qayırmırsan? Diqqət ağacı əkməliyəm öyünün ortasında. Nə bilim, onu da kişisən, sən fikirləşməlisən. Bax da, nə dəhşiklik var bilim. Linzo. Maladez. Yaraşır, hə. Yox, çıxartmışam linzaları. Onu deyirəm də, çıxartmışsan, adamı oxşuyursan, yaraşır. Göz kösü yoxşuyurdun. Məndə nə çatışmır? Hə? Nə çatışmır məndə? Ağıl. Yaşdan, ha? Söz soruşuram səndən. Yaxşı, bıx. Bıx nədir? Təzə plasadan gəlmişəm, ey. Yaxşı, yuqdanın qısalığı. Yax. Bənə. Diqqətlə bax da. Nə? Sumka. Dik götür, gedək də. Suyu bağlamışsan? Suyu açmamışdım heç. Kondisioneri söndürürsən? Oktyabr ayında kondisioneri yandırırlar. Bilə. Wi-Fi söndürürsən? Wi-Fi qonşudan istədirik biz. Hə? Nə qaldı? Təpənin yumruğu qaldı. Vur, dana vur, gedək. Elə qoyaram. Eşdirsən?
Vağzalı. He. Gözün aydın, toy kurtardı. Ne danışsın? Ayşe, ne kurtardı? Toy, vağzalıdır. Söz salam. Zarafat değilsin. Ne zarafat? Ne zarafat değilim? Evden çıkabilirsin ki. Ne kurtar... Baya, yaz ne? 200 manat yazdırmam yerime. Gelenmedim daha. Bolluca da marojunu yemem yerime. He, davay. Ay ne? Sen başın geçiyor musun? Bir 5 liraya geldik gelirsen ha. Hara gidi, yaz 5 liraya. Toya gidiyorsan. Başın karartın zaman toykanadan çıkın, ben toykanaya gireceğim. Niye mel perdelirsen? Ha, tez hala... Sabahtan ağzını aşıram ben. Sesen bana bir çocukaya bunu vermişim. Gidip yüzüme tez apaltarı almışım. Başımdan ayakkabıları haş eyledim. Sen de diyeceksin ki, git biraz. Biz Azerbaycan kadınları bir şey yanında sakla. Siz kişiler gibi günde restoranda diyoruz, kruflarda diyoruz, stilimizin vallarda diyoruz. Ne bileyim yıkışıp gelirsiniz rayona. Bizim gittiğimiz yer varsa o da toydu da ha. Bezenip özümüzü gösterdiğimiz yer toydu da ha. Kızıllarımızı gösterdiğimiz yer toydu da ha. Benim gözümüzü harda göstere. Harda trip açtın eniye. Sen de girdin. Çok daldı. Az. Yaşta gözünüz çorbasını dökme. İddiaş bırak sen de. Zarafat eliyirdim. Toy indi başlar. Bu toyun evvelinin vağzalısıdır. Hadi hele derdim ki tez hazır olursan çıkan evden de. Sen ölmeye sen. Ülüye patlamıştı. Dur et. Gör tuşun karışıp birbirine. Ha cehennem o tuşun kapara. Sokak gönderim o. Bir söz deyim bizim hanımlarımıza. Əzizimiz Azərbaycan hanımları, sizə bəzək düzək lazım deyil. Siz yaranışdan gözəlsiniz. Var olsun Azərbaycan hanımları. Təşəkkür hər birinizə. Bilin ki, siz hamınız bizim üçün doğmasınız və indi sizin nə qədər 15 il ərzində bu şəhərdə üçün önəmli və əhəmiyyətli olduğunuzu bir şəxs dilə gətirəcək. Mən böyük məmnuniyyətlə onu səhnəyə dəvət edirəm. Bu 15 il ərzində bizim bir konsertimiz, bir səhnəciyimiz, bir uğurumuz onun adı olmadan ötüşmədi. Bu şəhərdənin tarixində misilsiz xidməti var bu insanın. Senarist, prodüser, bu şəhərdə production'ın baş direktoru Müşfiq Abbasov gəlir səhnəyə. Alqışlarımız Müşfiq üçün, əziz dostlar. Əziz dostlar, xoş gördük yanınızı. Çox sağ olun. Bir dəqiqə sarı özür istəyirəm. Elə bundan qabaqki səhnəci hamınız gördünüz. Toya hazırlıq səhnəci idi. İş olsan ki bizim Salih də artıq obrazsız, zatsız, səmimi özü öz toyuna hazırlaşır. Salih, sənə xoşbəxt ol. Çox bu yaxınlarda inşallah evlənir, toydur. Buyur Salih, sağ ol. Çox sağ olun. Çox sağ olun. Xoş gördük əziz tamaşaçılar. Bir daha hər birinizi ayrı-ayrılıqda və birlikdə. Bir daha hər şeyə görə minnətdarlıq. Ümumilikdə bu 15 ilə görə minnətdarıq konsertin əvvəlində qeyd elədik. Mən bir balaca icazənizlə istəyirəm, bir iki açıqlama eləyim, sonra keçək bizim fəxri qonaqlara. Bu bayaqları siz gördünüz bizim konsertlərin xronologiyasını belə deyək. Orada bir neçə konsertlər var idi, hansı ki orada əvvəldə öz onlar qeyd olunmamışdı. Bu bizim Azərbaycanın bir çox şəhərlərində bu illər ərzində bizim konsertimiz olub. Yəni Bakı şəhərini bilirsiniz, çoxlarınız onun iştirakçısınız. Ümumiyyətlə Bakı şəhərində 140 konsertimiz olub, 140 gün bu illər ərzində. Naxçıvan şəhərində, Gəncə şəhərində, Sumqayıt şəhərində, Bərdə, Şəki, Quba, İmişli, Biləsuvar, Qəbələ, indi ola bilsin, Şəmkir. Bu şəhərlərin hamısında Azərbaycanda bizim solo konsertlərimiz olub, bəzilərində bir neçə dəfə, bəzilərində bir dəfə.
Azərbaycandan qıraqda bizim Moskva şəhərində 15-dən çox konsertimiz olub. Sankt-Peterburq şəhərində 2 konsertimiz olub. Krasnoyarsk şəhərində, Belarusiyanın paytaxtı Minsk şəhərində, Qazaxıstanın Almata şəhərində, Latviyanın paytaxtı Riga şəhərində, İsveçin paytaxtı Stockholm şəhərində, Almanyanın Hamburg, Köln şəhərlərində. Bunların hamısında bizim solo konsertlərimiz olub bu illər ərzində. Mən indi deyirəm, bu dediyim sözlər də inşallah qalır efirdə və o sadaladığım şəhərlərdə olan tamaşaçılara minnətdarlığımı bildirirəm ki, onlar inşallah DVD vasitəsilə bunun hamısını izləyəcəklər. Çox sağ olun, əziz tamaşaçılar. Siz olmasaydınız bu konsertin heç biri heç vaxt olmazdı. Mümkün deyil, sizsiz. Bu illər ərzində bizə bir çox şirkətlər dəstək olub, kömək olub. Biz ilk dəfə səhnəyə çıxandan bugünə kimi. Onların hamısına minnətdarlıq bildiririk. Bizə dəstək olan insanlar olub ayrı-ayrılıqda. Onların hamısına minnətdarlıq bildirirəm mən bu şəhərdə kollektiv adından. Və bir əsas minnətdarlıq bildirim ki, bu illər ərzində bizə maneçilik törətmək imkanı olan insanlar olub, amma maneçilik törətməyiblər. Onlara da minnətdarlıq bildirirəm ki, sağ olsunlar. Yəni, heç bir pis deyirəmkilər, ona görə xüsusi minnətdarlıq. Və əsas bizim nailiyyətimiz bu illər ərzində, bu konsertlərdən paralel, bundan başqa əlbəttə bildiyiniz kimi bizim Cənab Prezident İlham Əliyevin imzaladığı sərəncamdır. Artıq Coşqunla Rafael Azərbaycan Respublikası əməkdar artistləridir. Sağ olun. Ona görə də minnətdarlığımızı bildiririk. İcazənizlə mən istəyirdim keçən bizim fəxri qonaqlara. Bu günləri onların sayı çoxdur, maşallah. Bildiyiniz kimi bu yay 2015-ci ildə Azərbaycanın tarixində Azərbaycan bir ev sahibliyi etdi, bir möhtəbər bir yarışa, qızıl hərflərlə o tarixə yazıldı, bizim Azərbaycanın tarixinə. Söhbət gedir ilk Avropa oyunlarından. Gəlin, alqışlayaq cəmi təşkilatçıları, iştirakçıları. Min şükür ki, hər şey yüksək səviyyədə keçdi. Həmin bu Avropa oyunlarında Azərbaycan idmançıları 56 medal qazandı. 56 dəfə Azərbaycanın bayrağı qalxdı. O 56 bayraqla birlikdə 21 dəfə həm də Azərbaycanın himni səsləndi. Bizdən olsaydı, açığı, biz o idmançıların hamısını bura dəvət edərdik. Heç bir problem yoxdur. Bizim üçün şərəf olardı ki, bizim fəxri qonaq qismində onlar olsunlar. İş olasındadır ki, onların çoxsa hal-hazırda səfərdədirlər. Ayrı-ayrı yarışlara, turnirlərdə hazırlaşırlar. Bizim taekvandoçular olsun, bizim boksçular olsun. Ona görə onların bir çoxu yoxdur, amma gələnlər var. Mən icazənizlə istəyirəm, təqdim edəyəm. Sizin icazənizlə Toğrul Əsgərov, bizim güləşçimiz, bizim olimpiya çempionumuz, ilk Avropa oyunlarının qızıl medalçısı. Toğrul, təşəkkür, uğurlar, hər şeyə görə çox sağ ol. Sən bizim fəxrimizsən, əyləş. Bu insan hər möhtəbər, möhtəşəm qələbəsində cənab prezidenti hərbi salamla salamlayırdı, yadınızdadırsa. Rəsul Çunayev. İlk Avropa oyunlarının qızıl medalçısı. Rəsul, çox sağ ol. Sənə uğurlar. Səni hamımız çox istəyirik. Sağ ol. Əyləş. Elvin Mürsəliyev, bizim növbəti qızıl medalçımız. Sizin alqışlarla. Elvin, səni də təbrik edirik. Sizin hamınızı arzu edirik ki, inşallah uğurlarınız bol olsun. Bu cəmi Azərbaycana və dünyadakı bütün Azərbaycanlara lazımdır. Çox sağ ol. Əyləş. Bizim bir qonağımız var. Alex Sipko, kişilər arasında idman gimnastikası üzrə, bu insan ümumiyyətlə sizə deyim ki, ilk Avropa oyunlarında hamıdan çox medal qazanan idmançıdır bizim Alex. 5 medal qazandı, 1 qızıl, 2 gümüş, 2 bürünc. Mən Alex'ə bir sual vermək istəyirəm və istəyərdim elə cavabını da özü burada sizin qarşınızda canlı desin. Alex, sənin vətənin hansı ölkədir? Azərbaycan. Спасибо, Олег. Чего сказал? Спасибо за все. Тебе много-много удачи. Спасибо. Icazənizlə, hamımızın, o dediğim insanlarla birlikdə o insanı da hamımız çox sevirik. Ona böyük simpatiyamız var hamımızın. Rafael Ağayev. Bizim karateçimiz 4 qat dünya çempionu, 10 qat Avropa çempionu, ilk Avropa oyunlarının qızıl medalçısı. Rafael, çox sağ ol. Sənə uğurlar, sən bizim fəxrimizsən. Çox sağ ol, Rafael. İndi yavaş-yavaş keçirik ağır artilleriyə.
Hər birinci alqışlasında sonra yavaş-yavaş başlayayım təqdimatı məsləhətisə. İlham Zəkiyev. Canlı əfsanə. İki qat dünya çempionu. Beş qat Avropa çempionu. İki dəfə olimpiya çempionumuz, paralimpiyaçımız, cüdoçumuz İlham Zəkiyev. Bu bizim ilk Avropa oyunlarının yadınızdadırsa o gözəl bir məqam bizim olimpiya stadionuna məşəllə də daxil olan ilk olan bizim İlham Zəkiyev oldu. İş orasındadır ki, İlham qızıl medalı alanda xoş bir təsadüfdən iyun ayının 26-sı idi İlham. Azərbaycan Respublikası Silahlı Qüvvələr günüdür, yadınızdadırsa. Bax, bizim Qarabağ veteranı, bizim cüdoçumuz İlham Zəkiyev Azərbaycan Silahlı Qüvvələri günündə fəxri kürsünü Azərbaycan Respublikasının Ali Başkomandanı İlham Əliyevlə bölüşdü. İlham Zəkiyev yeganə idmançı da Azərbaycan tarixində Heydər Əliyev Fondu tərəfindən təsis olunmuş Qızıl Çınar mükafatına layiq görülüb və onun sahibidir. İlham, təbrik edirik. İlham, hər şeyə görə çox sağ ol. Eyni zamanda iyunun 26-sı həm də bizim İlhamın oğlu Həmzə kişinin ad günüdür. Allah sənin ballarını qorusun İlham. Sağ ol, sağ ol, sağ ol. Deməksin. İlk əvvəl 15 yaşı təbrik edirəm Müşfiq sizi. Allah sizi həmişə sevdirsin, millətimiz sizi hamısı sevir. Bu il iyunun 26-sı Silahlı Qüvvələr Yarınması günü mən bayrağı qaldırdım, cənab prezidenti təbrik edirəm. O gün olsun 26 iyunda cənab Ali Başkomandamız medalı Şuşada bayrağımızı qaldıran əskərin boynuna salsın. İnşallah, inşallah. Çox sağ ol İlham, sağ ol. Sağ ol. Sağ olun. Və bu Avropa oyunlarından bağlı olan fəxri qonaqlar silsiləsini bağlayır bizim hamımızın çox istədiyimiz, bizim bu şəhərdənin daimi tamaşaçısı. Nəzərə çatırım ki, bu bizdə birinci dəfədir ki, hansısa bir konsertdə fəxri qonaqlar təkrar olur. Yəni onlar ona layiqdirlər, inşallah qismət olsun elə indən sonra da dəfələrlə bu insanlar və bizim başqa fəxrilərimiz gəlsinlər. Maşallah, demək olar ki, biz adını sadalalım, insanların hamısı artıq lisensiya alıblar. Gələn il Rio'da keçiriləcək yay olimpiya oyunlarına gəlin, hamısına uğurlar arz eləyək. İnşallah orada da medallarımızın sahibi bol olsun. Əziz dostlar, qardaşlar, siz də burada olmayan insana hamısına sağ olsunlar, hamısı var olsunlar. Biz özümüz də məşəldar idik bu Avropa oyunlarında yadınızdadırsa. Rafael ilə Hacı. Bizim konsertin rejissoru Emin'in gül balasıdır. Səhədi, bunu görürüm sənə. Sağ ol. Bizim bu Avropa, ilk Avropa oyunlarında tək bu oyunların çərçivəsində yox. Ümumiyyətlə, mən deyərdim, dünyada indiyə qədər keçirilmiş bütün olimpiya oyunları olsun, fərqi yoxdur. Hamısının içində, tarixdə ən qocaman bir məşəllər oldu. Yadınızdadırsa, cənab prezident də məşəli həmin insana təqdim etdi. Mən Fatma xanımı bura dəvət edirəm. 93 yaşlı bizim Ağbirçəyimiz, bizim Fatma nənə ilk Avropa oyununun məşəldarlarından biriydi. Xoş gəlmiş Fatma nənə. Fatma xanım, bir dəqiqə. Gül ora qoyun, mikrofon verin sizə. Bugün mənim çox xoş günümdür, ona görə ki, mən bu qızıl medal alan balalarımın bütün güləşlərində, bütün olimpiyada elədikləri o güləş, yarışların hamısında mən iştirak eləmişəm. Baxmayaraq 94 yaşına qədəm qoymuşam, amma bütün bunların yarışlarında iştirak eləmişəm. Olimpiyadanın açılış günü mən dəvət olunmuşdum.
iştirak eləmişəm. Bütün gimnastika oyunlarında iştirak eləmişəm. Mənə dəvətdə namələr göndəriblər, mən iştirak eləmişəm. Sonra da ki, bilirsiniz, mənim gözəl, çox istədiyim, həyatımdan çox istədiyim, ilhamım, prezidentim, onun əlindən mən Məşəli dəniz kənarı bulvarda, o qaça-qaça gəldi, mən də qaça-qaça onun qabağına gedim, Məşəlimi aldım onun əlindən. Ondan sonra mən Məşəli ötürdüm bütün Bakı şəhəri. Azərbaycanın mərkəzi, Bakı şəhəri o məşəllə gəzdi. Ondan əlavə, mənim prezidentim, mənim Heydər Əliyev fondunun prezidenti, xanımlar xanımı, Mehriban xanımla bərabər mən 9 mayda onlarla bir yerdə mən Moskvaya hərbi parada uçuşdum. Bir böyük vətən müharibəsinin İştirakçısı kimi. 70 illik. Bəli, 70 illik yubileyə mən Moskvada parad qəbul elədim. Mənim prezidentim İlhamım da orada idi. Mənim xanımlar xanımı, Mehriban xanım da orada bir yerdə 70 illiyin paradını qəbul elədik. Ondan sonra böyük bir bizə banket düzəldi. Orada da mən Rusiyanın prezidenti Vladimir Vladimirovich Putin'le görüştüm, Nazarbayev'le görüştüm, Riga'nın prezidenti, Pribaltika'nın birinci, bütün prezidentlerle, 16 Respublika, SSR'nin hepsiyle görüştüm. Şimdi bakın görün ki, bu yaşta 95 yaşa az kalım bende. Görün benim kimin hoşbaxt bir Azerbaycan kızı var mı? Sağ olsun Azərbaycanımın qızları, sağ olsun Azərbaycanımın oğulları. Mən də müharibə 41-ci ildə 19 yaşım olmamışdı. Azərbaycan oğulları ilə müharibəyə getdim. Çünki mən medtexnikum qutarmışdım şəfqət bacısı kimi. Getdim, orada bir ofiser idim, mən leytenant idim. Bizim Vayli kafedrayı qutarmışdım. Oğullarla bərabər döyüşdüm 41-dən 45-əcən. 45'te de geldim, aile kurdum, devletim bana vazife verdi, iştirak eledim, şükür Allah'a 95 yaşından yaşamışam, bütün verilişlerde de iştirak edirəm. Bundan elave, Müşfik, ben seni o kadar çok istedim, and olsun Allah'a. Çünkü senin kabiliyetin, hiçbir verilişler bizim sahnelerde 15 yıl müddətində olmayıp, hiçbir verilişler. Ben bu yaşa çatmışam, ben bu cavanlarım bunları görmüyor, ben qabağı da görmüşəm. Ama sizi o kadar halk sevir ki, çünkü siz halkın üreyindən her şeyi haber verirsiniz. Hayatın özündən haber verirsiniz. Ona göre ben bütün 15 ilde, ilde iki kere verilişleriniz olur Bakı'da. Ben iştirak edirəm. Bundan sonra Allah'ın icazəsindən iştirak edəcəm. Gel seni öpün, ben bir oğul kimi. Allah'ım. Rafaeli de, Çoşkunu da, onları təbrik edirəm, onlara hökumət qiymət verib, onları əməkdar artist edib. O böyük qiymətdir, böyük şərəfdir. Onları da mən təbrik edib, bağrıma basıram. Hamıza can sağlığı, uzun ömür. Çox sağ ol, çox sağ ol Fatma xanım. Çox sağ ol Fatma xanım, çox sağ ol. Çox sağ ol Fatma xanım. Bir daha minnətdarıq bu gözəl isti sözlərə görə. Bizdə maşallah hökumətimiz, dövlətimiz bizdə Azərbaycanda hamıya qiymət verir. Nətər mədəniyyət, incə sənət xadimlərinə, işçilərinə, bu sayədə çalışan insanlara, elə də idmançılarımıza. Və idmançılarımızın da yaşı və dövlətimizin idmana olan dəstəyi inşallah bizə o ümidi verir ki, hələ dəfələrlə bu idmançılar bizi sevindirəcəklər yüksək səviyyədə. Və elə hökumət dövlət demiş, elə bizim dövlətimiz, bizim cənab prezidentin özünün təşəbbüsü ilə bu ilk Avropa oyunları hansı ki Bakıda keçdi. Bunun ən gözəl məqamı o idi ki, ilk Avropa oyunları Bakıda keçdi. Yəni bu o demək ki, əgər bu günləri yay olimpiya oyunlarını və qış olimpiya oyunları olsun xatırlayarkən, fərqi yoxdur hansı ölkədə keçirilir, hansı ildə, hamı
Yunanistanı yadına salır ki, ilk dəfə orada olub. İlki harada olubsa, hamı ilkini yadına salır. Və illər keçsin, lap 100 il keçsin, 25-ci Avropa oyunları harada keçməyinə asılı olmayaraq, hətta belə İrəvanda keçilsə, düzdür, garantiya yoxdur ki, o vaxta ki, İrəvan, Ermənistan ərazisi olsun, ya olmasın, hələ onu bilmək olmaz. Fərqi yoxdur, harada keçiriləcək. Hətta orada xatırlanacaqlar ki, birinci Avropa oyunları Azərbaycan Respublikası Bakıda keçirib. Bu gözəl hadisə Azərbaycan tarixinə bir daha deyirəm, qızıl hərflərlə yazıldı. Əziz tamaşaçılar, icazənizlə məsləhətsə keçək bizim növbəti səhnəciyə elə Avropa oyunlarının keçid alaq Avropa sayağı elçiliyə. Biz bu belə deyək, bu tipli bir səhnəci bizdə artıq olubdur bir dəfə. Bir çox tamaşaçıların xoşuna gəldi və məxsusi olaraq bizim bir tamaşaçının istəyi ilə biz növbəti dəfə bu mövzuya işlədik əl ataq. Yəni tam başqa bir situasiya baş verəcək, sadəcə adı qalıb belə deyək. Sizin icazə ilə bu şəhərdə Avropa sayağı elçilik. Da bura görüm. Amala. I want to see time. Sen tok vurup öldürecek ahırına bala. Ayşe'de. Ha, baba. Ey adam sen adam balası sen berfetin olsun. Ben de sen, necisin? Sabah xeyir. Ne var ne yok? Sabahımı xeyir eləmsən. Anan deyir bugün bize elçi gelir. Kime elçi gelir? Elçi dedi gelir. He, elçi gelir. Deyirəm kime gelir o elçi? Elçi... Kardeşine? Yok ey baba, sen ne danışsın? Başına, benim kızıma elçi gelir. Sen kızım var, benim başım var. Onda kime elçi gelir? Benim arvadıma, anana elçi gelir. Baba, bəs de. Aya, bu ne danışıqdır? Bu ne danışıqdır? Sen ayıp deyin, iki kişisin, bığlarından utancı olmasın. He, bırak üstüme adam... gelme, sen Allah üstüme gelme, cavan adama benim. He, yerinde dur. Kime elçi gelir? Cevap verin lan, kime elçi gelir? Kime? Manga elçi gelir? Yok ey elçi. Ne elçi? Gözümün içine bak, kime elçi gelir? Mene gelir elçi. Heyvan oğlu. Heyvan oğlu, heyvan. Ooo, günah namısı mende de. Niye seni gönderdim Avrupa yokma ki sen de bu oyunu açarsan benim başıma? He, cemaate lağ elirdim. O değil geldi başıma. Ey, baba, geldi başıma. Baba şişme de. Öğreşmişsin de karışıklı filelemeyi. Ne olur? Hesa, ne olacak? Sevincimden özme yer tapa bilmirəm. Hansısa İngiliz benim oğluma elçi gelir. Baba bəsdür de. Yok, bunun ancak bir çaresi var. Ancak bir çaresi var. Buradan köçük etmək. Öldük biz bir avroluq. Qonum qonşu cəmaatın içində. Ancaq köçük etmək. Başqa heç. Hara köçürsən sən? Hə, nə bilim hara köçürsən? Hara köçürsən? Sənə neçə dəfə dedim. Bu bizim şirkətin prezidenti Mr. Steve. Hansı ki mən orada işləyirəm. Onun qızı Julia ilə mən Londonda oxumuşam. Başa düşürsən? Özür bu atası bilir, biz görüşürük. Görüşürük nədə? Harada görüşürsünüz? Nətər görüşürsünüz? Görüşmək nə də? Nə görüşmək? Bir şeydə də, ofisdə, pulvarda, onların evində hərdən olur da. Bu Steve nədir onun? Deyəsən qeyrətinə farsaj verir ev ki. Papa. Sən başa, kişidə qeyrətə bax. Oğlun qızımla gəzir, gəldim səndən tanışım. Papa. Steve gəlir tanışdığa, başa düşürsən, onun üçün fərqi yoxdur. Mən onun qızını alacam, almayacam, başa düşürsən, onlarda bu şey normaldır. Hə, yox, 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 bir avr olduq. Nə deyir, yox? Bir avr olduq, bala. Bala, bir şey başa düş, onlarda normal olan şey bizdə anormaldır, bala. Bala, bizdə gəlin qaynatasıyla oturub yemək yemir ki, ayıbdır. Onlarda gəlin oturub qaynatayla yer, içir, sağlıq deyər üstündən papros da çəkir. Ya, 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 ya. Papros, Julia papros çəkmir. Bak, burada səndən razı. Səni şart xəbər olasan, nə yaxşı oldu, mənim gəlinim papros çəkmir. Prost da oturub məndən 50-50 vuracaq. Sağ ol. Nə gəlin, gəlin salmasan, hə? Ondan nəzərdə gəlin olacaq?
Ne de mene arvat? Prostum de sevir de mene. Ölür benim için. He, sevmeye kalsa İngilizler kesen esrin evvelinden bizi sevir. Yani. Azerbaycanlılar, o hiç. Ama... Bala, he bala ayıf diyor. Baksa bak senin ilah olsun, toyun olanda kardeşin o gelinin beline kırmızı led bağlamalıdı. Demeldi anam başım kız gelir, el ayakı diyor. Onlar neter başa çıkıyor. Bunların ne de on, mintariteti de öyle. Onlar başa çıkıyor. Bizim folklordu bu. Bu neter olacak bunlar? Çok sade. My mother, my sister's a girl, bray. Hand and foot stride, bray. I want seven sons, but only one girl, brat. Allah xeyir versin, təbrik edirəm, xoşbəxt olun. Şu, bay mənim boyumu yerə soxsunlar. Ay, Led Zeberimi. Ay, mənim boyumu yerə soxsunlar. Ay, Led Zeberimi. Sıfat nədir ingilis dilində? Üz. Nədir? Üz, face. Ağ nədir? White. Sağ ol ay bala, face'imi white eledin. Hürmetli olasın, sağ ol. Papa, dersi de. Temiz kız, kız bir sene harada doğulub. Esli hardan da, onu kızın, deydi. Kız doğulub özü İngiltere'de. Ama esli gelir çıxır Almanya'da 45'ten gelenlere. Ne? He, 45'te Almanya'dan gelenlere. Sen ne gayretsiz adamsan ha sen. Bəlkəm sənin bu rəhmətli babanı elə 41-45-də onun babası gülləliyib. İndi sən düşmanı gətirib ocaq başına qoyasan. Yaxşı, yaxşı. Ben nə yaxşı o vaxt? Mamanın babası sənin babamı bir dənə dılğır toyuqsu güllələri. Nə yaxşı gedib aldın mamanı, hə? Və sənin qeyrətin hardaydı? O, o sovet vaxtıydı, o başqa şeydi. Onda... Baba, esas mesele bilsen ne deyi? Bunların iki tane evi var. Biri Londra'da, biri Bavaria'da. O. Gözel bağları var Jeneva'da. Özde şeydi, kız şeydi, bir getir yandı. Bir, hele üstelik Ermeni deyi. Ben Ermeni deyi. Demedim bir getir yan. Papa, bir getir yan et yemeğine deyirler. Ha. Bəziləri bizdən fərqli olaraq ət yeməsələr də çox sağlam yaşayırlar. Hə. O bizdə deyə bir gün ət yeməyəndə arvadın ciyərini çıxardırıq. Canım üçün bir gün ət yeməsəm getdim yolu tapa bilmirəm. Hə. Beynin ətlə işləyir də baba sən. Hə. Bax. Əsas məsələ bir sənləri. Yox. Bir şey başa düş ki, bizim işdə, bizim şirkətdə sakraşenya gedir. Mən də bu şirkətin o prezidenti Stephen qızına fırlanıram ki, məni bayrı atmasınlar. Başa düşürsən, bütün dünyada kriz istəyir. Neftin qiyməti düşüb, dolların qiyməti qalxıb. Mən işsiz qalsam nə olacaq? Hə? Nə qədər pensiya alırsan? Hmm. Yaxşı, neçədə gəlir bu Steve? Ay, 15 dəqiqə buradadır. Bala, başa düşürəm, indi cavanlıqdır. Gəzirsən, görüşürsən, nə qayırsan, onu... Cavanlıqdır. Amma mənə kişi kimi söz ver ki, sabah bu vəziyyət düzələn kimi, dolların qiyməti düşən kimi, neftin qiyməti qalxan kimi, bu qızı boşayasan, azdırasan, geçsin. Baba, mən sənə kişi kimi söz verirəm. Dolların qiyməti düşən kimi, qızı pişik kimi azdıracaq, baxarsın. Daha denən, heç vaxt azdırmayasan. Hə? Heç. Bak. Heç. Birazdan gelir. Biraz böyle gizgici adamdır. Ama şirketin yiyesidir ya. Sen Allah, bu artık hareket eləsə, el qol atmayasan da ona. Mən kiməm ki el qol atmayayım. Baba, pensiyon yaddan çıxmasın ha. Yaxşı. Gəlirəm, gəlirəm. Mən getdim uşaqlarına. Yaxşı. Bab, yola ver də, başıma dönəm, baba. Yaxşı, yaxşı. Mən yaddan çıxartma, oldu. Tabay. Gəl. Vallahi bu uşağı qınıyıram. Əslində bu... Avropalılara baxanda bunların çox gözəl adət ənənələri var. Məsələn, evlənmə prosesləri də qəşəkdir. Gədə karufkanın içində bir üzüyü çıxardır restoranda, qızın qabağında diz üstə düşür, deyir, mənə arvad olarsan yoxsa yox. Qız da... Taraf ürəyə edir, yıxılır özündən, gedir, kardik etdir. Bizdə nə tər olur elçilik? Oo, yaxşı dedin, başın çəkib də. Ay,
Ayakkadan kalın. Birinci defa gelirler. Vereceği iyi, onsuz da vereceği. Süfra açtı. Bir haftadan sonra gelin fikirleşerik. Bir haftadan sonra gene geldiler. Burada yalandan diğer rayondan geldi. Tez gelebilmiş. İkinci sınıfı açıldı. Üçüncü sınıfı açıldı. Sonra gelende konçaların sayına bak. Konçanın biri beşinci mertebe dalında, öbürsü blokun kabağındadır. Probka olur. Keçin de lan keçin, keçin, keçin. İndi de teze motçu. Hamırdan bir koyun pişirip koyarlar. Gözlerine böyle bir kasoy koyun oturur. He. O yukarı kalkana da her bir kulağını dartır, kopardır, yer. Konçadaki konçaya bak. Şuba, kırgızıl. Güya bu koyun olmasaydı, bunlar hoşbaht olmayacaktılar. Hele bu kurbanlıktaki koyunlardan danışasan. Adam bir günde ne kadar koyun şekli görür ha telefonda. Ay koyunun bir tane ne bileyim ha, kırmızı ehkapsı, kırmızı papçları, ne bileyim buradan bir yere kıvırcıkları zaten. Koyunun bir tane mobilli telefonu bir de kızılı çatmırdı. Ay bu çöpü uşağında yaz da yüksek seviyede geçirik. Kavrısanlıkta koyunlar bir tumbuşkanın üstüne. Bir 10-15-20 adam da durur. Sonra da punofkanı basırlar. Dili din din dili din din. Bu nömriye zek çatmış. Bizde ne ter olur he yaz. Aya dedesi ölür. Aya gedir banktan kredi götürür. Açır palatkanın uzunluğu buradan oynar. Solun üstünde de ne var ne var. Aya banan olmalı da. Ha çöpoğlun adamı. Bu bananı sağ vakti alıp vereydin kişiye. Yiyip merkem ölmeyeydi hiç olmasa. Biz sağ iken bakardı bunun tadına. O pulu dermanlarına vereydin merkem ömrü uzanardı. Yok. Alem karışır birbirine. Bir de onlarda kaşay. Ben televizyonda tez bakıram. Konsert programlarına bakıram. Çok hoşuma gelir. Çok hoşuma gelir. Onlar da heç vaxt konsertte heç kəs telefonla danışmaz. Mesaj yazmaz. Belə yayılıb oturmaz. Konsert gedə-gedə vana-vana durub çıxıb getməz. Sigara çəkməyə, nə bilim nə. Pərdə bağlanmamış zaldan çıxıb getməz. Elə baxdım, gördüm, eyni bizim konsertdəki kimi. Eyni elə. Bizim başlı işte eyni şeydir. Haqsın. O desen kudam geldi. Hello, hello, Mr. Kahn. Mats. Matesco Francesco. Hello, my friend. Ne cazsan. Çok sağ ol. Çok güzel, çok güzel. I'm Steve. Benim adım Steve. Senin adın ne? Aramis. Ha, yok ha, D'Artagnan. Aramis yok. Aramis. What? Sözün evvelinde razgom yıkmak lazım. Urciat. Aramis. Urciat. İramis. İramis. Çok şad oldu, çok şad oldu. Ben geldi elçi senin oğlunu kızıma alayım. Zarafat edin, zarafat edin. Otur, otur kadın alım. Bile ne zarafat edirsen ama ayıf değil biraz. Bilsen bizden her şey mintatiyet başka zürredi. Bilsen mi? Ne cesen İramis. Oradan bizde her şey başka zürredi. Bilirsen neler? Bizde eğer kız evinin gayretinde krizis yoktursa oturup gözlüyor oğlan evi özü elçi gelir. Canın küçüğü 2-3 güne konser o koyunu pişirirler. Yani no. Gelir diyor elçiye. Krizis her yerde değil. My friend, I'm a toy. Toy bilirsen toy. Goy bizim uşaklar, senin oğlum, benim kızım. Aha. Koy bir 5 yıl, 6 yıl görüşsün.
Ha, sonra isterseler toy olar. He. İndi talasma. Oy ne yaxşı, ne yaxşı, ne yaxşı. Talasma. Yani bir neçə el nişanlı qal. Yeah, yeah. Nişanlı qalsınlar. Who is nişanlı? Nişanlı da lan, nişanlı. Neter diyeyim, nişan... Başa düşmedi. Nişanlı. Yüzük. Ha, yüzlük. Yüzük. Yüzük, ha. No. Qoy özləri seçim eləsinlər, sənin oğlun, mənim kızım. Qoy hələ görsünlər, ofisdə, bizdə, sizdə. Sonra istəyərlər toy, istəyərlər xəri, istəyərlər... shit, çarçapişti. Parçapişti. Yes, parçapişti. Sən yengə olarsan. Lazım değil. Olmaz yenge. Ayıftı. Ha, yeah. Ayıftı. Yeah. Ayıftı nedir? Ayıftı yani bilirsen neter. Ha, köpoğlu adam, ben sana neter diyeyim. İndi bak. Ha, köpoğlu bilir. Yok yani. Sensen köpoğlu. Bizim. Yeah. Bak indi köpoğlu sensen. Götür ayakını orada. Burada çörek yeri. Sen köpoğlu, ben köpoğlu. Burada çörek yeri. Bak bizim uşaqlar indi görüşürlər. Yeah, yeah. Birdən həyatdır da mənim oğlum nəsə başqa bir qadın gördü, sənin qızını nəsə almadı, sənin qızın evdə qalar, ayıbdır, qızının adına söz çıxar. Who is söz çıxar? Söz çıxar başa düşmədi. Söz çıxar, söz çıxar yəni ki, falan kəsin qızı evdə qalıb. Qız söz çıxar, söz çıxar. Şəhətdir. Amma sənlə də xəyat olma. Mənim qızım, əgər belə şey olsa, bizdə ailə həkimi var. Qədər onun yanına, onu sağaltar. Bizim psixoloq var, ailə psixoloqudur, həkimdir. Biz onun yanına gedirik depresiya olanda. Burada bir problem yox. Ailəlisə gedirsiniz həkimlə. No, bu çok pis, çok pis. Başa düştüm. Sizde necə olur? Bizde biraz başka cürədir. Bizde arvatlardan bir cür olur depresiya, kişilerde başka cür olur. Mən için çok maraqlı. Buyur, Aramis. Arvatlarda depresiya olanda, yeah. Zəng gəlir bir yaxın padrugasına, haradasa bir 6 saat telefonda qıybət eləyir, ondan da qutarır yedir hamısı. Qıyvat nə? Qıyvat, Azərbaycan qadınının psixoloji durumunu tarazlayan, onu stresdən çıxardan və hətta onun həyatını uzadan bir prosesə qıyvat deyirlər. Sən fikir ver. Kişilərdə başqa cür olur. Necə olur? Kişilərdən, məsələn, dırxorsan, dana indi bir başına bir işdi gəlib, nəsə. Sən gelirsən bir yaxın dostuna. Deyir, yerini de hardasan. Gəlirlər, öydən götürürlər. Gedirlər hansısa bir restorana. Aya, araqdan gətir, çaxırdan götür, kebabdan gətir, dolmadan götür. Səhər saat 6-da yumurta, pomidor falan bir. Aya, ondan bundan adamı payaş kimi eləyirlər belə. Şey. Gətirib qoyurlar qapıda. Heç macal tapıb dərdini deyə bilmirsən ki, başın belə bir hadisə gəlir. Bu arada da o qəşək sözlərdən deyirlər ki, aya canın sağ olsun, aya vejini alma, aya çıxacaq bundan çıxsın, aya kişinin başına iş gələr. Nəxlət görməyən şeytana. Kör şeytana. Yeah. Məsələn, adam gətirib qoy, onunla da dərd sər çıxır. Odur ki, bizim elə yaxın dostlarımız, bizim ailə psixoloqları. Very good. Laf deyirik deyik. Çox gözəl. Aramis. İramis. İramis. Sizdə əgər toy olsa, yəni, necə olur? İraq olsun, toy olsa, deməli, biz... Çıxırıq, qudalar, qudalar rəqsi,
Ondan sonra cemaat yemey, içmey, zappıltı zupta. Ondan sonra biz diktiyoruz. Aynen, just a moment. Bu kuda ne? Kuda öyle bir ki, bak şimdi bizim uşaklar evlenseler, yeah. İraq olsun. Senle ben, biz oluruz kuda. Aa, sen kuda. Uşaklar evlense biz senle oluruz kuda. Men... Orada da birinci kudalar reaksını oynuyoruz. Kuda, sen kuda, ben kuda. Ha, ti kuda ya kuda. Ha. Reaks? Kudalar reaks. Ne reaks? Hoş gelmişsen ay kudam, ay kudam, ay kudam. Hoş gelmişsen ay kudam, ay kudam, ay kudam. Hayal eşini gözledim, ay kudam, ay kudam. Hoş gelmişsen ay kudam, ay kudam, ay kudam. No, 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 no. Ne no, no? Senle manın toy değil. Ya Allah eylemesin. Bizim uşaklar toy. He, he. Bizim balalar toy. Ben. Senin balan, benim balam. Bala. Bala mahnısı olmalıydı. Bala. Bala, bala, bala. You understand? Bala, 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 bala. Bebe gibi bomba. Talep, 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 talep. Ben? Yeah. Neftin kıymetini aşağı salanın var yok ne neler? Kuye bala, bange bala, kuye bala, dene dene bala, kuye bala, bange bala, kuye bala, dene dene bala. Ne terleyirdin bana? What? Bala, bala, bala. Sen de ondan yoktun. Ha. Hocam, bana sonra ben. Ne olur? Toyda. Ha, reaksdan qabaq. Reaksdan qabaq biz səndən söz deməliyik, təbrik eləməliyik. Söz. Ha, mikrofonu birin sağ, birin mə. Söz. Xoşbəxt olsunlar, oğullu uşaqlı olsunlar belə. Toy olsun. Toy olsun. Uşaqlar xoşbəxt olsun. Olsunlar. Evlənsin. Üzüm qızımız doğsun, mənim qızım. Ay, ay, ay. Olabilsin 6 aya, olabilsin 4 aya. Uşaq olsun. Aya, hakikaten... Balamın balası, bu, bu, bu. Ben istedim. Ne ben, ne ben. Başa düşürüm, başa düşürüm. Hamı bilir ki... Yeah. Sen valideynsen, atasan, sevinirsen... Yeah. Başa düşürsen, yeah. Atasan... Çok sevinir, çok sevinir. Başa düşürüm, başa düşürüm. Ama biraz şey... Bambırlık eleme. Bambırlık. Bambırlık. Özünü ağır apar, ağır. Necə? Özünü ağır böyle? Ara bir arvada... böyle. Başka düşünün, bambırlık yok da ne? Böyle. Oldu, oldu. Kıta oldu. Böyle. Sonra ne olur yemek? Yemek kadan alım. Ne olur? Yemek solun üstünde da parmağını boş yer tapabilmirsen kız dola basma. Oh, çok başlıyor, güzel. Başlıyor salişli salattan bu hündürüğünde mayonezi de ne tabi. No, no. Salişli, Russian salat, paytak salat. Moskova. No, no, no. Niye no? Kiev, katlet. Kiev. Güzel, very good. Sonra... Rus arağı, no. Görce çakırı. Yersen? No. Sonra sizde kuta aramız. Konkurs olur? Ne olur kazanalım? Konkurs olur. Konkurs. He, konkurs. Yeah, yeah, yeah. Müsabika. Eğlence. He, olur da ne? Aşı getiren de. Bir tane bir tane ya meştubat gibi getirirler ya. İki tane lütkede çıkır, kılınçla çak çak çak. No, no, tabii no, de no. Kulağımda da olur böyle. Özünüz, özünüz. Toyun konakları. Yok. Ben göstereyim sana. Yok, yok, olmuyor. Dur bura. Bu nedir? Demeli, almın karsın bunu. Aha. Böyle almalı, almışsam. Almışsam, kim de alma tuştu? Ağzı sır.
Bizde öyle rayondan gelen konaklar hamısı bunu hoşluyor bu konkursu. Çok güzel, çok güzel. Sonra bizde bir konkurs var. Olar bunu götürüm. Bir konkurs da bak budur. Kalsın bunu. Kerem taşı pıçılka salmak. Biraz sağa götür. Sola sola. Neyse böyle bir şey olacak. Öyle. Rahmetli atam kette toylarda bu konkursu keçirdir diyorlar. Ha. Sen bu konkurslardan razısan. Sizde olmur. Ne? Konkurs olmur. Olur. Ne olmur? Ki? Çok olur. Sonra bizde öpüşme konkursu olur. Tabii. Demeli. Hara öz arvarıyla. Merfetin olsun, kanacan olsun. Tarda besli tarda. Gösteririm. Ne göstersin ha? Toyda. Her lazımdır. Öpüşmek. Her lazımdır dedi. Sen arvadımı öpmürsen. Ha, ben arvadım ne karım özüm bilerim. Ben onu cemaatin kabağında eylemirim. Merfetsiz köpü olur. Özün köpü olur. Dalla bağım şidin. Siz niye tabii şeylerden korkusuz? Otur sana diyeyim tabii konkurslar ne tarz olur. Bizde tabii konkurs var, davleni konkursu. Davleni. Davleni, tansiyon, ölçü. Bilirsen ne tarz olur? Maraklı. Ya, çok maraklı konkurstu. Tanış. Oturursan eşek kimi araktan, çağırdan, çabaktan, lüleden, dolmadan, pitiden, toyda eşek iki kaşıkla bak böyle yersen, ölçürsen yüz açtan. O uduzmak olmaz ki 220 olmaz. Yeah. Başlayırsan bir boş kaf tort, dalınca aş, karası adelini, tendir çöreği bu uzunluğunda. Oh, sonra shit. Ne bileyim onun üstünden marojunu falan bir, o deye davleni geldi 220'ye birinci yer. Wow. Şimdi bu davlenini aşağı salmak lazım da. Bunun için başka konkurs var. Yes. Başlayırsan vahşi hayvan kimi oynamaya. Ne ter oynuyorsan nece? Sen. Ne ter oynuyorsan sen. Çeyneğin altından giydiğin maykanın konturları kostümün üstünden görseniz. Kolunun altı yere bilsen şoran torpaktım. Bomboz. Öpüşmek konkursu olur bizde. Şimdi onu toyda göresen. Yes. Koca arvatlar gelecek. Yeah. Kızının sıfatından pamadanı götürecek, yakacak cedenin sıfatını. Oradan götürecek beyin, beyden kıza, kızdan beyden temiz sıfatları silip bağlayana kadar. Bak bize böyle öpüşme olur konkurs. Bambıllık öyle mi? He. Ama Kuta, çok güzel adetler var sizde. Bilmem. Sonra bizde bak konak olacak. Ben burada siyahı tuttum. Olabilsin toy olsa konaklar sayı çok olar. 25 nefer olar. Ooo. Yes. Sen ne danışsan onun kabağına neter duracağız abi? Sen 350 neferden danış. No. Daha 1000 nefer olacak. Hmm. Kızın dayısı olacak. Dayısı Lunacek olacak. Toyda. Evet. Yes. You understand? Halası olacak. Toyda. Onda o 26. Bir yer yok. İki yer lazım sana. No. Bu dayısı Lunacek evvel dayısıydı. Sonra ameliyat edip halası oldu. You understand? Ama geçen yalındı. Sağ ol ay oğul. Sağ ol. Beni ne güzel nesimle kohum ediyorsun. Sen de sağ ol. Aramis. İramis. Demeli bizde konaklar olacak. Bu Julia Jim London'dan, Virginia ve Tom Brüssel'den, Pierre ve Susan Paris'ten, Robert ve Monica Milan'dan, Anderson'dan Daniel Amsterdam'dan olacak. Amsterdam o Daniel o ne dedin hardan? Akıncılar. Bunlar Amsterdam'dan olacak, Daniel. Onun hansı kişiydi, hansı arvattı onu bilmiyorum. No. Bunlar ne kişi, ne arvat. Bunlar boyfriend'ler. You understand? Yakın vesfi adamlardı kimse çağırırsa. Yeah. Daniel Avrupa Parlamentinde
oturur yaxşı vəzifədə bir çox məsələləri həll edir. Bilə. Yes. Elə o Avropa parlamentində oturan Daniyellər dana burnunu soxur bizim Azərbaycanın işlərinə. What? What? O, siz də toyda sonra nə olur? Nə bilim, o qədər. Mən istəyərdim qızın bacısı toyda sürpriz eləsin. Üzük? Nə, üzük yox. Praslet? Praslet yox. Stepşka? Stepşka, nə? Buyna. No. Bənə? O bir rəqs göstərəcək, toyda sizə olur striptiz. Yani... Kök... Kök moru vermiş. Yani bir sağını, paltaları... ...senin ağlının baldızı. Olur? Bilmem de obrisi kızın. Yes. Sözün açığı bunu bizim beyin halası o kızları eləmək istirdi. Yeah. Da siz elin, biz atlaşıcı eləyərik. Çok sağ ol, çok sağ ol. Ama kıda... Aramis. İramis. İramis, ben seni çok istedim. Sen very, very, very insan. Allah canını sağ olsun. Bizim çocuklar, bizim uşaklar evlendi, evlenmedi fark etmez. Ama ben seninle isterdim. Ailevi gedek galak, gedek galak. Kana kalım, aileviye söz vermirim. Ama ben senin o... Baldız olan qayınınla böyük məmnuniyyətlə yaxından dostluq eləyərəm. Sən də. Yox, prosto da. Baş qardaş kimi. Olar. Bir təklifim var. Yes. Gəl belə eləyək. Sən bu qız toyuna ayrı eləyək. Dana, sən qız toyuna mənə 5 dənə yer ver. Mən elə yaxın dostlarımla gəlib yev içib kef eləyəcəm burada. Olur. Amma xıda, mən sənə bir söz demədim. Bax, bir söz deyim. Buyur. Əgər sənin oğlun mənə kürəkən olsa, olur mənim qohumum. Hə. Gəlmişsən? Çox vaxt elə olur, hə. Onda gərək mən onu işdən çıxartım. Niyə? Çünki bizdə qohum-qohum işləmək olmaz. Çox olmaz. Çox pis baxılır. Sizdə necə olur? Eynən bizdə də heylət. Canım üç, bax. Heç bir vəzifə adamı öz qohum ağrabasının yanında işlədə bilməz. Yes. Arvad qohumlarının yanında işlədə bilməz. Yes. İşə girmək, konkretni CV dokument vermək ağlınlandı. Baxırlar, yoxluyurlar, soruqsal edirlər. Çox gözəl, çox bizdə gözəl. Bizdə bir şey də var hələ. İki vəzifəli adamın balası bir-birindən evlənənməz. Onlar gözləyirlər, dədələri işdən çıxsın, sonra evlənsinlər. Oh, nə gözəl, çox gözəl. Bu da Avropa sayağı evçiliyi. Ama gəlin razılaşaq, əziz dostlarımız. Öz milli evçiliyimiz və öz milli dəyərlərimiz, milli adət-ənənələrimizə çatan yoxdur və yaşasın Azərbaycanın o milli dəyərləri, keçmişimiz, dünənimiz, alqışlarımız ölkəmiz üçün və öz dəyərlərimiz üçün. Sponsorlarımızdan danışmağın zamanıdır. Yeni Həyat Şirkətlər Qrupu hər kəsin faydalana biləcəyi Grand Həyat Yaşayış Kompleksini təqdim edir. Şəhər mərkəzinin yaxınlığında Tbilisi prospektində yerləşən və 7S keyfiyyət standartına cavab verən Grand Həyat Kompleksində 1, 2, 3, 4 otaqlı mənzilləri həm nəqd, həm də ipoteka yolu ilə əldə edə bilərsiniz. Yeni Həyat Şirkətlər Qrupu 7S standartına cavab verən Grand Həyat layihəsini təqdim edir. Bu unikal kompleksdə mənzilləri nağd 950 manatdan başlayan qiymətlərlə və ya 10% ilkin ödəniş 20 il müddətinə və illik cəmi 8% ipoteka ilə əldə edin. Siz də yeni həyata başlayın. İpoteka manatla təqdim olunur. Yeni Həyat. Etibarlı və rahat. Sponsorlarımıza minnətdarlığımız və alqışlarımız. Gəlin, bərabər onlara da bir təşəkkür edək. Və əziz dostlar, bugün konsertimiz milyonçu adlanırsa, mütləq bunu qeyd eləməliyik ki, biz özümüzü sözün əsl mənasında milyonçu sayınırıq. Bilirsinizmi niyə? Sizin kimi misilsiz xəzinəmiz var.
Sizin kimi dəyərli tamaşaçılarımız var və bu 15 ildə bizi ayaqda saxlayan məhz sizsiz. Təşəkkür edirik sizin hər birinizə ayrı-ayrılıqda varlığınız üçün. Çox sağ olun, əzizlərimiz. Minnətdarıq sizə. Mən istəyirəm, bax, konsertin bu məqamında bizim baş sponsorumuzdan da sizə bir kiçik məlumatlar verim. Ardından isə mən böyük məmnuniyyətlə o gözlənilən bir qəhrəman var da hər konsertdə onu dəvət eləyəcəm. Baş sponsorumuzdan danışanda mənzil təbii ki, hər bir insan üçün ən önəmli bir məkandır. Eyni zamanda da ən önəmli sərmayədir. Müasir və rahat mənzilə sahib olmazdan əvvəl bütün təkliflər araşdırılmalı və ən doğru olanı seçilməlidir. Və bu işdə ən etibarlı tərəfdaşınız 13 ildir fəaliyyət göstərən Yeni Həyat şirkətidir. Şirkətin bugünə qədər istifadəyə verdiyi bütün yaşayış kompleksləri həm şəhərimizin memarlıq incilərinə çevrilib, həm də müştəri məmnuniyyətinə, sakinlərin tam komfortlu yaşamına böyük əhəmiyyət verən bir şirkət kimi özünü tanıdıb. Bugün minlərlə insan Yeni Həyatdan mənzil alaraq özünə etibarlı tərəfdaş qazanır. Siz də həyatınızda Hayatınızın ən vacib seçimini edərək yeni həyatı seçin. Yeni həyat etibarlı və rahat, əziz dostlar. Və biz bugün toya hazırlıqdan danışdıq. Daha sonra Avropa Sayağı Elçiliyindən danışdıq. Və bütün bu səhnəciklərin fonunda bir nəfər var ki, o mütləqdir ki, gəlsin və bu mövzuya nöqtə qoysun. Əziz dostlar, söhbət kimdən gedir sizcə? Hansı ki 15 il qəhrəmanıdır o bu səhnənin və bu şəhərdə konsertlərinin. Deməli, məsələ orasındadır ki, əziz dostlar, heç nə dəyişilmir. Baxın, 15 ildə nələr dəyişilir, bu qəhrəmanın heç nəyi dəyişilmir. Yenə də əynində qırmızı köynək, yenə də o yaşıl pencək, yenə də ağ şalvar, ağ əyaqqabı və qalstuk saçının da rəngi həmin ki. Kimdən gedir söhbət? Bəli, bəli, Siltuş Çölçəmənli! Alqışlarınız, əziz dostlar, gəldi! Salam mələkim, hər vaxtınız xeyirli olsun, xoş gəlibsiniz, gələn əyəkləriniz var olsun, əl çalan əlləriniz var olsun, bu gözəl məclislərdən cəmi subaylara qismət olsun. Bir daha hamınızı salamlayıram və demək istəyirəm ki, bugünkü toyumuzun çox gözəl qonaqları olacaq və indi elə vaxtı uzatmadan keçid alardıq o qonaqlardan birinə. Gözəl xanım, gözəl rəqqasə, gözəl insan və ləqəbi də belədir. Göyçək Fatməni alqışlarınızla meydana dəvət edək.
Bu alkışlar onu der ki, a Fatma bacı, Hindistan adı kayıt. Fatma yok. Bir dakika. Al. Fatya. Fatya. Sen de bu Aksana'nın eline su dökürsen de. Aksana kimdi? Aksana da... He o hemen o hemen bildi. Neyse. Neyse boş ver. Çok güzel reaksi eledin. Çok güzel halal. Çok sağ ol. Canım sen. Sağ bir tane sual vermek istedim. Bu elediğin hareketler, bu sesi hareketler yalandan mı yoksa bunların bir manası var? Aa, hepsinin öz manası var. Bu? Bu Hind reksi özü bir felsefedir. Yaxşı, onda gel beliriyor. Bir təklifim var. Buyur. Mən sağlıq deyim Azərbaycanca. Bəli. Sen de Hindistanca onu göster. Sen göstermem. Ben yok sen göstereyim, ben deyim. He, yaxşı. Eliyay, ona bunu ver, zahmet olmasın. Buyur. Gelen konaklarımızı salamlayıram. Ben bu uzunlukta danışmadım bak. Onlara hoşbaxt olsunlar diyerek beyle geline. Ay kadar ya. Ay sağ ol. Kaynananı salamlayırız. Kaynatanı salamlayırız. Kaynata çok mülayim adammış. Sonra kaynını salamlayırız. Kaynının arkamandır. Ay sağ ol. Baldızı salamlayırız. Baldız ikidir. İki baldızı. Ay sağ ol. Demek istiyoruz ki baldızın hemşe çöreği dizinin üstünde olur. Gelin başına xahiş edir ki kaynananın sözlerine kulak asın ama kulak ardına versin. Kaynatan ne dese desin baş üstte ama hele de vejini almasın. Ay sağ ol. Toyda Faik'le Eyyub okuyacak. Ay sağ ol. Ve bir de arzumuz odur ki bu beyle gelin özü ha baksa kaynana kaynata olsun. Sağ ol ey sağ ol. Sağ ol Afat babaş. Sağ ol Fatya. Sağ ol Afatoş. Çok sağ olun. Ne diyeyim vallahi? Güzel, her taraflı güzel. Özü de çok güzel bir hanımdı. Palpaltarı da çok güzel görsenirdi. Ümumiyyətlə onun özü de, ümumiyyətlə hanımın güzelliği, ben bir xalça güzelliğini oxşadıram. Ve xalçanın da təmiz kalmağı için onu gerek haftada hiç olmasa bir defa çırpasam. Bir tuş verin görüm oradan. Metro hakkında bir balaca söhbət eləmək istəyirəm. Deməli, bu yaxınlarda çok eşitdim ki, metroya təzə vaqonlar gəlir. Ay, belə təzə vaqon, ay, elə təzə vaqon, nəsə, ha, gütdüm, hə, nəsə, izlədim, mənim bəxtimə çıxmadı bu təzə vaqonlardan. Günlərim bir günü tam ümitsiz bir şəkildə sahil metrosunda, stansiyasında düşdüm. Düşməmişdən qabaq o eskalatorun o işıqlarının arasından biri 20 qəpiliyi bıraxdım. Nəsə, orada... Bu aşağıda oturan arvad mənim yad elədi bütün qohum ağrabamı. Nəsə düşdüm ya, baxırdım. Çəkirsən, hə. Belə baxırdım bir də gördüm. Vagon nə vagon? Elə qəşək gəlir, elə qəşək. Qapılar açıldı. Girdim içəri, vagon nə vagon? O ətirli hava bırakan, o evlərdəkindən demir, o sakit oturduğun yerdə belə edir. Adam disini qan ürək olur, ürək partdir, yaz qal, ondan demirəm. Belə yekə, o qızların saçsız adı yerlənir belə, şampun reklamındakı kimi. Böyle bir məmuniyyətlə bizim metroya bir, nətər deyərlər,
mahnı bestelemişim. Alkışlarınızla ben onu ifa eliyerdim. İlk defa sahilde gördüm onu ben. Bir gizli üşütme keşti kalbimden. İlk defa sahilde gördüm onu ben. Bir gizli üşütme keşti kalbimden. Tutmuştu üzünü kara tuneler. Ama isteyirdi ona tezmine. Minime istedim, mine bilmedim, mine bilmedim. O doldu, evet ettim. Minime istedim, mine bilmedim, mine bilmedim. O doldu, evet ettim. Sonra metroya girdim, Nermanov'da gördüm, yaman sevindim. İki günden sonra metroya girdim, Nermanov'da gördüm, yaman sevindim. Hemen gün gençliğe gedirdim toya. Milende kızı dedi, gedirdim. Düşebilmedim, vecettim depoya. Düşme istedim, düşebilmedim, düşebilmedim, vecettim depoya. Növbəti qonağımız kimdir növbəti qonağımız? Kim? Səndən deyirəm, çaqqal səndəsən. Bir dəqiqə. Qardaş, sonra zəngləşərik. Salam verirəm. Rahat, mən gəldim. Mən Kazım müəllim göndərdi. Kazım müəllim xoş. Kazım müəllim, hə, təbrik elədim. 10 min də atdım yeşiyə, işim çox gedir. 10 min. 10 min o deşiyə nətər yerləşdi? Başı xalabdır, kartla deyə bu sual. Hə də, doğrudan elə mən də özüm də elə edirəm. Yox, tamam, mən götürürəm. Yox, 10 min. Bunlar yani böyle yakışık dostlar ki... Sen şirinliyim benim kardeşim. Çok sağ ol. Yani bunlar hele mühkem dostlar ki... Allah dost dedi, uşağılıkta bir yerde bölümler. Bir tumanı bölümler he bunlar. Ne nasıl olsun? Öyle yakınlık. Tamam, ben kardeş, kardeş, bir dakika. Bu kamera çekir. Müdüriyet oturup kabinette bakır. Hayır şey edeyim. Gettim ben, işim var. Çıkış elemezsen. Sonra beni derler ki işlemirsen. Haltur eylesin. Ben ölüm bir kelime. Bak istersen geç. Pul da lazım. Bir tane. Özüme bir kelime. Çok yok. Hoşbeht olsunlar. Oğullu şahlı olsunlar. Danışık kabiliyetim yok değil mi? Başkadan gel. Ben ancak işlemi. Ben izi bile salma. Hayır şey. Sen ben izi bile salma. Bir kelime. Bak çünkü hayır sana. Telefon. Kazım benim zengin. Gel bana. Bəli Kazım benim. Buradayım. Bəli. Bəli dediğiniz gibi təbrik deyledim. Bəli, yeri yerində namısı. İndi çıxıram Şadlı Sarayından. Necə? Kim? Akim əlmə. Bu saat, bu mənim gözüm üstə, mənim gözüm üstə. Mən sizi həmişə yaratmışam, Kazım müəllim. Həmişə yaratmışam. Akim çağırıb nə? Akim kim? Akim müəllim də Kazım müəllim çağırır onu telefona. Kim? Bəyin atası da. Bəyin atası 3 ildir rəhmətə gedir. Yaxşı məsələm mən mənlə çağırır. Valla bəyin atası. Kişi gözlüyü nedir? Sen obursuz aldaki toy deyirsen, Akifçinin toyu oradadır. Səhv gelmiş ha? Ebe ne? Ged administratörde kulağı çık ki. Aa ne danışırsan sen ha? Ne garim kardeşim? Ben bu kulağımı adım, bu bile bilmem. Ben ne danışırım, orada çatana kimiyim, ben sen neyin ya? Valla. Kasım benim, yakın danışır, belli yakın danışır, bir tane gözlüyün. Abi, sen benim canım kardeşim sen. Bunu götür. Ne garim ki? Bir de Akifli ile de grubu oğlum sen. Ad neydi? Kazım benim.
Salam öyle ki Kazım müəllim. Akif müəllim Naxçıvanlı bey. Heri. Ay Kazoş! Ay kardeş ne var ne yok? Ay deri. Bak. Ay canı sağ olsun. Ay sen kardeşsin, sen kardeşsin. Biz de senin oğlun toyunda iştirak edelim. Oğlun toyu olur. Oğlun toyunda iştirak edelim. Kardeş. Kardeşsin sen. Kime vereyim? Tamara kimde? Tamara, aç benim ne arvadı de. Ne garip indi bu? Al tut ağzını da onu da, gel. Ne garip yok ben? Tamara oldu bir tane. Tamara hanım Kazaklıdır. Kazaklı? Davay. Selam Pelikçi. Aç ağzını verelim. Ne araysan derdin alayım. Ölüm. Niye ölmediniz be Toya? Ay sağ ol. Canın sağ olsun, canın sağ olsun. Arvadının adı neydi bunun? Kimi? Mende Hamaya. Bu arvadının adı neydi bunun? Lale. Lala baş ne terdi? Ve o niye ölmedi Toya? Sen canın sağ olsun, canın sağ olsun. Süper. Öperim Lala bacıyı, öperim. Allah yok haber edin. Veririm bu dakika. Bel Kazım müəllim. Bəli, mən də təbrik elədim. Bəli, çox gözəl toy keçir. Gəl bə. Çıxır, necə? Bu saat. Ay, deyir, bəyə ver. Təbrik eləyim. Aslında nə bilir kimdir, apar deyir. Sən mən canım, mən onun açısındakı, biləcək ki, nəsə bu işdə bir fırıldaq var. Başı odam, zibildəyim, ala bunu. Bir dən bəyə də yola verdi. Bu haraldı? Bəy, Qarasqoyda xaricdə oxuyub. Xaricdə oxuyur. Ələ yola ver, tez ələ gözləməsin telefonu. Alo. Şala götürün. Salam biləkim. Kazım ankıl. Sağ olun, çox sağ olun. No. Ay. Başqa söz bilmirəm, nə qarəm. Sən kim verir, maç? Çox sağ ol, Kazım dayı. Çox sağ ol. Deyir, gəlinə ver, mən gəlinə ardırdım burada. Sən mənə sən ki, taparam o gəlini, gələ. Ay, nəzir biləsin ki, qardaş, hələ mən... Ala, pul qazan, tez ol, gözləməyə xoşlamır, tez ol. Bu hər aldı? Ruska yazı şimdi. Da. A kto это? Да. Ой, спасибо большое. Kazım dayı. Хорошо. Ay Kazoş, ay uşaqlar utanır, ey səndən danışmaq. Sən qardaşsın, ey qardaş. Pulu verir mi? Oldu qardaş, oldu. Verirəm bir, ver. Bəli Kazım müəllim. Bəli, başda. Mən həmişə sizi yaratmışam, Ona görə 20 ildir sizin yanınızdayım. Öpürəm Kazım müəllim, öpürəm, sağ olun. Kazım müəllim deyir, oyna. Onu da mən eləyim. Oyna mənim yerimə. Mən tər dəvvəsi kamera çəkir, onu eləyim. Hala yaxşı, bak bütün işçilər, bütün axranlar, bütün qulluqçular hamısı buradadırlar. Hamımız oynayacaq. Onu mə? Hala bunu qurban da ala sizə. Bir dənə orada gözəl el havası. Gel aşağıda. Gel. Hanımlar ve cənablar, əziz qonaqlarımız, 15 illik konsertimiz, milli 10-cu konsertimiz bitir. Hər birinizə təşəkkür edirik. Mart konsertlərimizə hazırlaşın. Görüşmək ümidilə. Təşəkkür edirik bu illər ərzində bizimlə olduğunuz üçün, bizi alqışladığınız üçün. Var olun, əziz dostlar. Yaşasın bu şəhər və komandası və onun dəyərli tamaşaçıları. Thank you.
90'lar tamaşaçılar bu 15'ine göre. İnşallah defalarla görüşme ümidiyle. Her birinizle minnettarım. Sağ olun. Milyoncu veya kut kasıp ol insan ol insan. Milyoncu veya kut kasıp ol insan ol insan. Dünya evine sen de konaksan o da mehman. Dünya evine sen de konaksan o da mehman. Baş koşmarık her kim dese yoksuldu bizim tün. Azdır ya da çoxdur yine pul puldu bizim tün. El çirki değiller pula kabuldu bizim tün. Elimiz teki puldan ola çirkay size kurban. Elimiz teki puldan ola çirkay size kurban. Milyoncu veya kut kasıp ol insan ol insan. Dünya evine sen de konaksan o da mehman. Kestir ki onun milyonu vardır. Bizde çoxunun milyonu yoxdur, onu vardır. Bu onçuların dövranının bir sonu vardır. On gün çeker onlukla kazandıkları atsan. On gün çeker onlukla kazandıkları atsan. Milyoncu veya kut kasıp ol insan ol insan. Dünya evine sen de konaksan o da mehman.